Buydu. Deməli, deyin suallarınızı uşaqlar. Dərsə yeni qoşulanlar, qrupa atmışam cavablarını. Üsü 12 Agatha Christie mətni olandı. Üsü 10 bakteriya mətni olandı. Mətni bakteriya olandı. Belə. Begin. Başlayın. Hansı sualdan başlayalım uşaqlar? Uşaqlar, eşitirsiniz mi mənim? Mənim çata 81 yazdılar. 81. Yoxdur deyirsən səhviniz. Yoxsa yoxsa yazmayıb girib fikirləşirlər ki, falan kəs yazar, onun səhvləri əsasında baxarıq. 100% çoxunuz elə girmişsiniz. Hə, 81'e baxaq. Uşaqlar, deməli, bir dəqiqə burada. The alpinist got caught in the thunderstorm while climbing up. Burada mən necə izah edeyim? Climb up, dırmaşmaq. Hara, dağa. A-ə, hansı söz dönüdür uşaqlar? A-ə, hansı to. To-dur, düzdür. To. A müəllimə. Aha, dağa dırmaşaraq deyir. To bir dənə hardadır? A variantında. Sonra şeydir, burada they found a shelter, sığınacaq tapdılar. Yəni bu fırtınadan qorunmaq üçün də dandan da nədir? From-dur. Mağarada deyəndə necə deyirik? Mağarada, mağaranın harasında olur? İçində, in a cave olmalıdır. Ona görə A variantıdır. Belə. Through nədir bəs uşaqlar? Through. Baxmayaraq. O zəud. Mənim dandan inanmaq. Hə, dandan arasından, içindən, arası ilə deməkdir. Daha sonra... Belə. Sonra başqa suallarınız? Başqa. Yazmamışsınız uşaqla testləri. Mən əvvəldən düşünəsini yazmışam. O qədər soxdurdum. Mənim səsim donur uşaqlar. Donur, mən səsim qırılır sizə. Yox. Ha, heç nə. Əsas o. Belə. Hə, növbəti sualınız. Yoxdur sualınız. Ya onda bir-bir baxaq biz bunlara. Kim yazıb? Bir dənə deyə bilər bu testi kim yazıb? Səsini çıxarsın görüm kim yazıb? Norbası çıxıb. Mən yazmışam mən, amma səhvim yoxdur bunda. Yaxşı, 84-də baxaq kimsə 84-ü soruşdu. Deməli, birinci bir şey soruşmaq istəyirəm. Nə deməkdir surpass? Surpass. Ötüb keçmək. Necə? Ötmək. Ötmək, aşmaq, bəli, üstünlük təşkil etmək. Sinonimləri neydi? Salam, salam Laliyam. Surpass'ın sinonimi? Abi, hər dəfə deyirdim mən bunu şeylərdə. Prevail, prevail yazılır. Prevail, surpass, bir de exceed. Exceed yazılır uşaqlar, exceed. Exceed, prevail, surpass. Qeyd edin, üstünlük təşkil etmək. Son gün qeyd elədisə, o da düşəcək. Belə. Global population, which currently about 6 billion, buy var, buy görürük burada. Buy hansı zamanı zərf edir? Demişəm ki, buy görəndə iki zamana yönləndirik. Gələcək bitmiş. Bitmiş. Bir də? Kesmiş saat. Bitmiş, bitmiş. Yəni, quruluşca gələcək bitmişin quruluşu necədir uşaqlar? Future perfect'in. Will have parts. Will have been. Bəs past perfect'in quruluşu? Had, had. Had parts buldu. Okay. İndi burada buy varsa, baxaq bura ikinci boşluğa görə harada had var ya da will have var. Anlatıram, surpassed keçmişdi. Həm də zaman uzlaşması pozulub. Has indikidir, surpassed keçmiş. Deməli, uşaqlar heç vaxt bir cümlədə iki gələcək və iki bitmiş ola bilməz. Yəni, iki will shall, iki have has olanmaz. Beyni də ataq. Tutaq ki, bayı bilmiriksə, bay bilmirəm də tutaq ki, hansı zaman zərfidir. Beyni görən kimi atıram, çünki iki gələcək var. Sonra, qalırıq S, D, Y variantlar arasında və burada baya görə artıq tapmalıyıq. Bay görəndə ya had-dir, ya da will have-dir deyirik. Burada baxıram, would-dir, deyil. Burada has-dir, indiki bitmişdir, deyil. Deməli, cavab deyil. Will have surpassed. Aydındır. Deyir ki, hal-hazırda əhalisi təxminən 6 milyard olan qlobal, daha doğrusu 6 milyard olan qlobal əhali 2050-ci ilədək 13 milyarda aşacaq. 13 milyarda aşacaq deyir.
Belə. Aydındır, by görəndə ya will have ya da had-ə yönlənirik. By, məsələn, 1990 desə had-dir. By 2050 üçün gələcəkdir. Onda will have-dir. Belə. Sonra nə deməkdir deplete uşaqlar 85-də? Deplete. Azaltmaq. Azaltmaq. Sinonimim. Reduce. Reduce. Sonra. Decrease. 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 Okay. Sonra. Decrease. Bir dənə də var idi. Diminish. Diminish. Bir dənə də var idi. Deyir, ağrını azaltmaq, güngülləşdirmək. Relieve. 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 To fetch. Nə dedin? To fetch. Aləm qaq. Ya neyse işitmedim ama relieve en çok düşen but decreasing, decrease, reduce, diminish, deplete ve relieve'dir. Contaminate nedir uşaqlar? Çirklendirme. Bəli, sinonimi? To pollute. Pollute, bəli. Baxın görürüz, definisyonlarda çox vaxt elə sinonim sözler verir. Deplete, reduce, bir ay getdi. Contaminate neydi? Pollute. Bir de bəs çirkli nedir uşaqlar? Çirkli. Dirty. Dirty. Poisonous. Poisonous. B variantındaki poisonous. Zəhər. Zəhərli. Zəhərli. B-də pure. Bəs pure yazılan. Pure. Saf təmiz. Təmiz məlumə. Təmiz idi. Deyib daha az saf etmək, saflaşdırmaq. Yəni zəhərli etmək, çirkləndirməkdir. Ki, B gedir. Preserve nədir bəs uşaqlar? Qoyub saxlamaq. Sinonimləri. Keep. Save. Yo. Keep. Tutmaqdır. Qoruyub saxlamaq daha çox. Retain. Mən sonra keep deyirəm sinonim olaraq. I saw retain, maintain. Baxın C-dəki maintain. Bir də conserve. Görsünüz eyni şeydir. Oxunuşdur. Preserve, conserve. Retain, maintain. Yaxşı keçdik. Raise rise-da səhv edən var bu 86-dan. Kimsə səhv edibmi 86-nın? Mənim izah eləyəcəkdə ona. Mən də onu deyirəm ki, gəlin... Bilirəm ki, çox vız yazmamsınız. Çox bariz məsələdir. Bariz görünür göz qabağında. Düşə bilərim, əlimə düşməmişdir. Keçən imtihanı. 86-ya baxaq bir yerdə. Bu... Mənim səs nəsə azalır, çox olur. Nədən də o? Mənim səsim. Məndə... Hamı da belədir. Telefonla müəllim, eyni vaxtda açıb tanışanda siz eləncə olur. Məllim, bir dənə sizin telefonla. Mənim sözü isə deyib səsi... Deyim, mənim sözü isə deyəm, sonra səsi bağlayam. Yoxsa səs batır sizdir. Bir dəqiqə. Səsin az qalxıb enməsi mənlə əlaqədardır, yoxsa sizlə kimsə səsini açır deyə? Bizlə müəllimə. Bizdə kiminsə səsi açıb qalanda sizin səsiniz yəni azalır. Hə, onu da bağlayın da. Siz mən sizə sual verəndə açın sözünüzü deyin, sonra bağlayın. Belə. Bax, deməli, rise nə idi uşaqlar? Rise, receive. Qaldırmaq. Yox. Qaldırmaq. Tərəflilər. Qalxmaq. Keçmişi necə olur? Rise. Reason. Rose, reason. Belə deyildi. Bəli. Rise, rose, reason. Aha. Bəs qaldırmaq nədir? Rise. Rise, bəli, rise. Hansı özündən sonra isim tələb edirdi? Özündən sonra isim tələb edirdi. Rise. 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 Aha. İndi səsinizi bağlayın. Hamı bağlasın. Raise plus isim. Ama rise no isim. No noun. İsim yoxdur. Baxın bir onda düzdür uşaqlar. Görsünüz rise var. To allow. İsim yoxdur. İcazə verir deyir. Daha doğrusu gəmilərə keçməsinə icazə vermək üçün qalxır. Bir düzdür. İsim yoxdursa rise. İki səhvdir. Mani isim var. Ama rose verib. Raise olmalıydı. Qaldırdı, qaldırmaq. Üç səhvdir. Reason isimsizdir, ama yanında question isim var. Raise olmalıydı, raise. Dört düzdü. Bəli, tamamlıq olmurdu rise'dan sonra. Bir halda olur. Əgər desəm ki, my feet, your feet, onda raised'dir. I raised my feet, ayağımı qaldırdım. Ama I rose to my feet deyəndə, to ilə işlənəndə, burcu qalxmaqdır. Daha doğrusu, ayaq üstü durmaqdır. Deməli, sadəcə fitin qabağında to olanda, rise olur. 4 doğrudur. 5 də düzdür. Baxın, rise-dan sonra isim yoxdur. Metr gəlib. 324 metr. İsim yoxdursa rise-dir, bəli. 324 metrə deyir, qalxır havaya. Deməli, olur 1, 4, 5 A variantı. Aydındır. Belə. Deyin görüm, another-dan sonra necə isim işlənirdi?
And also Verilə bilən tək. Artiklesiz isim. Bəli, təbii ki. Arz edən sonra isim gəlməlidir. Cəmi ya da sayılmayan tək. Bəli, amma bəli, mütləq isim tələb edir. Baxın, diqqət edin. Məsələn, bax burada is xəbər var. Boşluqdan sonra. Orada heç vaxt azır seçə bilmərik. Ceyn avtomatik atırıq, isim yoxdur. Cəm ya da sayılmayan. Bəli, bəs A, də azədən sonra zə azə. Artikıllı zə azə. Artikıllı zə azə. Onda da demişsin. İsim gəlmədi. Olur, mən. Sayılan tək idi mənim onda. Bəli, uşaqlar, istənilən isimdən işlənir. Bütün isimlər məlmə. Bəli. Zə azır money, də azır girl, də azır girls. Həm tək, həm cam, həm sayılmayan isimlərin işlənir. Amma others... Hazırsınız dedim. Artıq sonuncu tələb eləmişəm. Bəli, okey, sualınızı verin. Başqa da səhviniz. Mən buyurun, burada nə oldu? Necə? Burada nə oldu? Səsin yedin deyirsiniz. Yaxşı, səsinizi bağlayın Zəhidim. Bax görürsüz, is xəbərdir. Azır atdıq, C variantı getdi. Xəbərin tək və cəminə də diqqət edək. Xəbər is təkdədir deyə deyək ki, azır satdıq. Daha sonra A-dakı azır satdıq. Qaldı B ilə Y. Ən azı, daha azı müstəqil işlənə bilərsiniz siz. Amma fərq nədir? Görürsünüz, əvvəlki cümlədə deyir ki, two land boards, two, iki dənə var deyir. İkisindən, one of them, biri Kanada ilədir, digəri, ikisindən digəri, üçündən digəri. Əvvəlki cümlədə bizə rəqəm xatırladırsa, o zaman həmişə daha azını götürürük. İkisindən, üçündən digəri daha azadır. Cavab burada B-dir. Ən azı əlavə bir şeydir. Kim mi ən azı? Mənə başqa birini ver. Sonra. Başqa, sual olan. Mənim məqnə bu, ra isə üstündə isim oldu, uzun alın üstündə isim gəldi. Beş hərflidən sonra isim gəlir. Dört hərfli risədən sonra isim gələnməz, ona diqqət edin. Bir dənə to my feet olanda rise to my feet-dir. Başqa sual olan, nə deməkdir deceive şaqlar, 90-dakı deceive? Qarara gəlmək, mənimlə qarara gəlmək. Yox, o decide. Aldatmaq. Azaltmaq. Yox, düz dedi. Azaltmaq nədir uşaqlar? Decrease. Aldatmaq. Qatıb qarışdırmayın. Deceive aldatmaqdır. Sinonimi? Convince. To betray. Betray da var idi mənimlə. Betray. Xəyanət etmək. Bura cheat. Cheat da var. Cihad. Cheat. Lie da məsələn. Çünki burada lie da sinonimi. Çünki yalan demək. Yalan. Aldatmaqdır da. Çünki confuse nədir uşaqlar? Beydəki. İnandırmaq mənim. Confuse. Mübahisələ. Misunderstand, misunderstand. Anlaşılmazlıq. Anlaşılmazlıq, bəli. Sən yanlış anlaşılma. Convince. İnandırmaq da ona. Persuade. Persuade, inandırmaq müəllimə. O da inandırmaq. Hesitate. Tərəddüd etmək müəllimə. Okey, yaxşı, sonra. Başqa, açıq suallarda səhviniz var mı? Səhvallah, hansı kesin? 87-yə baxalım, 87-ni cavab. 87-də cavab mənim. 87-də, mən izah edəndə siz hara baxırsınız. Yoxsa səsim qırılır. 87-də cavab oldu B variantı, də azə. İkisindən digəri həmişə zə azədir. İkisindən, görsən deyir, two land boards. Biri Kanada ilədir, one of them. Digəri də azə. Sonra, açıq suallarını bunun. Açıq suallarında uşaqlar, gəlin 98-ə bir dənə baxaq, bu kəncə akşın olan hissəsində, biləm ki, yazmamışsınız, heç olmasa dərsdə baxaq. Baxın, deyin, görün, baxmayaraq mənasını verən hansı bağlayıcılarımız var idi? Inspired. İndi bağlayın səsi. So, also, in spite of, despite. Dört dənə. In spite of və despite-dan sonra nə gəlir? İsim. İsim. Zo, olzodan sonra nə gəlir? Cümlə. Because-dan because of-un fərqi nədir? Because of-dan sonra söz olmalıdır. Because-dan sonra cümlə. Bəli. Ümumiyyətlə, uşaqlar, bağlayıcıların yanında sözünü varsa, because of, in addition to falan, o söz və söz birləşməsi tələb edir. İsim və isim birləşməsi. Amma zətli bağlayıcılar, baxın, in order that, so that, cümlə tələb edir. Due to nədir uşaqlar? Due to. Olsa belə. Səbəbi ilə, bəli, yox, səbəbi ilədir. Because of-un sinonimidir. As because-dir, cümlə tələb edən görə üçündür. Amma due to because of birdir, isim tələb edir. Deməli, uşaqlar, bağlayıcıları necə təhlil edirdik?
bir boşluğa ya səbəb, ya nəticə, ya ziddiyyət, yəni eyni növ bağlayıcıları seçməliyik. İndi baxın burada, burada nə cavab olar? Because avtomatik atırıb, bir getdi, çünki isim gəlib. Because özündən sonra cümlə tələb edir. Məntiqlə düşünəndə ya burada 2-3-dür, ya da 4-5-dir. Orada da mənaya baxırıq. Nə olur? Məlumə, siz deyirdiniz də, əgər biri təzadsa onu çıxırıq, digərləri müsbət isə qalır. Nə deməkdir, cope with? Cope with? Öhdəsindən gəlmək. Problemlərin öhdəsindən gələ bilmədi çətinliklərə. Baxmayaraq. Yox, gələ bilmədi. Görə. Desəydi ki, gələ bildi, onda şeydir. Hə, in spite of seçər. Due to because of the struggle. Çətinliklərə görə problemlərin öhdəsindən gələ bildi. Bağlayıcıları bir də necə təhlil edirdik? Ekran silin. Hə, şey, hansı bağlayıcılar cümlənin başında dura bilməz? Yəni, başda nöqtələr qoyur, seçirik. Hansı bağlayıcılar? Yalnız iki cümlə ortasında iki tane. Because, but. Aha. That's why. Because, but. Bir də nəticə bildirən bağlayıcılarımız hansılardır? That's why. That's why. Sonra? So. Sonra? Therefore, that's why. So, therefore, that's why. But və because. Başda nöqtə qoyubsa silirik. Çünki bunlar cümlənin başında olmur. Özündən sonra isim tələb edənlər. Because of, due to, in spite of, despite. In addition to. Bunlar özündən sonra isim tələb edir. So that nə bağlayıcısı uşaqlar? So that yanaşı durarsa. So that yanaşı durarsa o hansı bağlayıcıdır? In order, that, so that. Düşüb çünki qəbula. Tərcüməsi belə ki, deyəm əlmə. Yox. I went to abroad. I went abroad. Da dostu, asan bir cümlə deyim. I went to the shop in order to buy. Müqayisə məlumə, müqayisə. Yo, so that I have to buy bread. I don't have any bread at home. So I went to the shop so that I have to buy bread, some bread. Səbəb. Səbəb nə səbəb bildirir, məlumə. Məqsəd, üçün məqsədi ilə deməkdir uşaqlar. That in order that, üçün məqsədi ilə. Day saymadığımız qalmadı. Necə? Deyirəm ki, mənə day saymadığımız qalmadı, bir dənə düz cavabı demədik. Uşaqlar, gizə baxaq. Pay özündən sonra, pay özündən sonra for da tələb edə bilər, buy da in də. O baxır özündən sonraki sözə. Keçən dəfə demişdim qəbulda. Nəyisə ödəyirsənsə, onda heç bir sözün olmur. Nələri ödəyəndə adlarını bir-bir çəkdik. Pay the money, pul ödəmək. 3. Pay a fine, cərimə ödəmək. Pay the fare, gediş haqqını ödəmək. Səhv dedim, 55. Baxın, qabanda for var. Pay the fee, təhsil haqqı ödəmək. Pay the debt, borcu ödəmək. Pay the bill, hesabı ödəmək. Pay the tip, tokə bəxşiş ödəmək. Amma cash olanda nə olur uşaqlar? Nəqd ödəmək necə olur? In. Aynen. In olur. Yox, payin in cash. In cash nəqd. Kredit kartla çeklə ödəmək? Full. Buy credit card. Buy credit card. Pay by check. Amma, məsələn, cümlə kimi versə ki, pay boşluq what I have eaten. What I have for done. Olur. For olur. Yediyim, içdiyim, pulunu ödəmək for-dur. Aydındır. Belə tipli, buna baxın, bu çətin uşaqlar. Belə mürəkkəb cümlələrdə biz bu qısa cavabları, yaxud da sualı hansı tərəf əsasən verirdik mürəkkəb cümlələrdə? Birinci cümlə əsasında. Baş cümləyə əsasən. Cümləyə əsasən. İndi burada hansı cavablar olar 99-da? Hardly var. 1-3 məli. 1-3 nəsə olar? 1-3. Bəli, hardly var, inkarlıq yaradır. Neither had he. Bəli, doğrudur. Mənim orada hardly niyə cümlənin əvvəlində gəlib ki, elə olur ki. Bəli, bu. Fədi görürəm. Fəri, o nə sualdır verirsən, ay Fəri? Hardly, barely, bəli. Bir də ki, nor təkcə neyzərlə işləmirdi bir yerdə. Necə yəni nor neyzərlə? Orada neyzərlə? Şeydir, məsələn, orada nora hata yoxdur. Qurulmuş var da, yəni. Şeydə yox, demin, dövət şeydə yoxdur, topluda yoxdur, amma belə var. Amma mən demişəm də sizə, mənim qaydamda var nor. Demişəm ki, inkar cümlədən sonra neither do I, nor do I don't either, but I do. Yəni, bunlar işlədilir. Neither, nor, either.
şey namaz o neyse nor nənədəki deməkdir, bağlayıcıdır. Burada nor elə bil mən də getmədim. Yəni o deməkdir. Mən də etmədim. Aydın oldu mənim. Hə. Pəri bu bizə nədir? Hardly win, scarcely win, not soon as then, barely win. Bu bağlayıcıların hər dəfə deyirdim ki, ancaq şimdi hər dərs deyirdim ki, buna diqqət edin. 2020-nin qəbulunda düşüb. Birinci hardly. Aha, elə bilirəm müəllim, elə bilirəm. Ha, so da bu oldu. Prosta diqqət yetirmədim. Budur, bəli. So, burada başqa sual. 88-ə bir dənə baxın da, zəhmət olmasa. 88-ə? Hə. Yazmısan qəhrəman? Bəli. Hə, baxaq, elə buna baxmamışıq. Deməli, bax, hansı kəmiyyət sözlərindən, ekranı silin. Hansı kəmiyyət sözlərindən sonra yalnız cəm isim gəlir? Ekranı silin uşaqlar kim yazıbsa. Onsa çox yazıq. Ekranı silin də zəhmət olmasa kim yazıbsa. Many, few. Modu, several'dı. Several. Bəli. Yo, modu. Bostu. Few, many. Boss. Bir də bu. Bəli. Several. Onlardan sonra yalnız sayılmayan gəlir uşaqlar. Much, little. A great deal of. A good deal of. A good deal of, sonra a sum of, an amount of. A sum of, an amount of. İndi baxırıq bura. Deməli, countries, cəmdir. Elə birinci tərəf hamısı cəmdir. Yerdə qalanlar uşaqlar, some-dir, any-dir, more-dir, all-dir, a lot of-dir, lots of-dir, plenty of-dir. Bunlar həm cəm, həm sayılmayın, hər ikisindən işlənir. Only-dən sonra hansı kəmiyyətlər olurdu? Only, article olanlar. Hə, so, indi siz dayanın. Eşitdim amınızı. Mən sizin kim nə danışırsa, həqiqətən amını eşidirəm də, fərqləndirə bilirəm. Only a few, only a little, only some, only several. Dördü də olur. Just-dan sonra bəs? Eyni qayda ilə devam. Eyni qayda. Just the only kimidir. Just a little, just a few, just some. Deməli, burada deyin avtomatik attıq. Only-nin few-su yoxdur. Sonra, burada baxıram ki, countries cəmdir, companies də cəmdir. Ona görə B-dəki a little-də atırıq. Çünki a little-dan sonra sayılmayan gəlir. Y-dəki maçı da atıram, çünki sayılmayan gəlir. Match companies deyən mərəm. A-da da a lot-də atıram. Çünki a lot of olmalıdır isim gəlirsə. A lot-dan sonra isim gəlmir. Aydındır. Geriyə qalır nə? C variantı. Mən həm də bir yadda saxlaya bilərik ki, uf, özündən sonra mütləq isim tələb edir çox yerdə. Hə, a lot of the, lots of the, plant of the, mütləq isim tələb edir. Uşaqlar, hansı kəmiyyət sözləri yalnız və yalnız təsdiq nəqli cümlədə işlənir? Nə sual, nə də inkarda olanmaz? Mənim əsan, onu deyirsiniz. Yoxsam ola bilər axı. A lot of, lots of, plenty of. Yalnız və yalnız təsdiq cümlədə olur. Sonra doğrudan kəmiyyət sözlərindən a lot of, lots of, plenty of. Bir də hansılar idi? İnkarda olmurdu. İnkar cümlədə rast gəlsək səhv idi. A few, few. A little, little. Bunlar da inkarda olmur uşaqlar. Heç olmaz. Mənim sizdə yaxar nə dediniz? A few, few, many. Bunlar sayılanlar. Bəyək dedim ki, a few, few, many, several, both. Bunlardan sonra yalnız cəmsim gəlir. Belə, keçək o bir sizin ağam. Başqa səhvim var qəhrəman. Demək olar onsu burada mısına baxdınız. Yox, məlim, yox, çox sağ ol. Bacteria tiny, bacteria tiny. İndi buradan suallarınızı verin. Bunun cavablarını yoxladınız, qrupdan atmışdım. Yoxsa deyim mən. Deyim. Zəhmət olmasa deyim də. 81 A, 82 Y, 83 Y, 84 Y, 85 Bakı, 86 A, 87 D, 88 S, 89 Bakı, 91 D, 92 D, 93 D, 94 D, 95 D, 96 1, 2, 97 2, 3, 6, 98 1, 4, 99 1, 3, 5. Belə. 99 yox, o da adısı 100, 1, 3, 5. 99'un düşmür sizə imtihanı. Okey, indi verin suallarınızı. Suallarınız. 81 mənə.
Ego olanda hansı zamandı? Ego. Keçmiş. Sadece keçmiş. Tamam. Okey. Deməli, attıq hədməti. Hədmət past perfect-im. Since budaq cümləsində qayda necəydi? Since-dən sonra... Sadə keçmiş. O bir ikinci tərəfdə. Birinci tərəfdə. Bəli. Have has past to. Bəli, düzdür. Since-dən sonra sadə keçmiş. Fail idi. Bir baş cümlə isə have has participle to. Belə, biz burada deyin atmışdıq da deməli. Onda since-dən sonra sadə keçmiş hardadır? A-da və B-da, left, left. Həm də uşaqla belə bir qaydadır. Zamanlarda necə işləyirdik? Deyirdik ki, since, by the time, when, while, till, until, after, before. Bağlayıcılardan sonra hansı zaman olmurdu? Gələcəklə. Gələcəklə bitmiş. İndiki bitmiş. Amma mənim istisna var idi da. Yox, bir dənə after. O aşk yabancı. Bir dənə afterdir istisna, füsyon. Deməli, yox, yeməliyəm. O başqadır. Bir dəqiqə onu hələ bura qatmayaq. Hə, tamam. Çünki onda yavaş çalışır. Deməli, bunu buna görə işləsək uşaqlar. Onda C-dəki had left-im, Y-dəki have left ataram. Çünki budaq cümlədə bitmiş və gələcək olmur. A və B qalır. Siz budaq cümləsində bilməliyik ki, since budaq cümləsi zaman uzlaşmasının pozulduğu istisna hallardan biridir. Since-dən sonra sadə keçmiş baş cümlə həfəz olur. Ona görə adı. Aydındır. Mən bir dənə bu since-dən bir şey soruşa bilərəm. Neçə vaxt ağlımdadır. Mənim bu since-dir, for-dir. Bunları biz elə bir ki, zaman zərfliyi kimi olaraq da bilirik də. Amma onlarda, məsəl üçün, olur ki, had been də ola bilər. O bir tərəfi ayıncından, sonra nə bilim, had participle to ola bilər. Onları qarışdırıram, mən since görəndə. Bax, belə sadə cümlə veribdir, düzdür. Since sadə cümlə, sadəcə since budaq cümləsidir. Əvvəlində, yəni özündən əvvəl ya da sonra, daha doğrusu belə mürəkkəb cümlə varmı? Yoxdur da, düzdür. Des, yenə də deyirəm, bax, bir tərəfi keçmiş zaman olan mürəkkəb cümlənin tərkibində gələrsə, since for o zaman had olmalıdır. İstərcə just, already, the ever, the never, the yet, the since, the for. Yəni, bu bitmiş zamanı zaman zərfləri indiki bitmişin. O zaman past perfect işlənir ki, özündən əvvəl keçmişdə bir cümlə versin. Tabeli mürəkkəb cümlə. Məsələn, she told me that. O mənə dedi ki, she told me that. Since Merlin left Baku, we hadn't seen each other. Hə, onda hadn't olacaqdı be. Başa düşdünüz. Amma sadəcə since budaq cümləsinin özünü verirsə, onda adi qaydada baxmalıyıq, yəni olduğu kimi. Bildim, mən bir də ki, məsəl üçün since for-da iki variantda, birində məsəl üçün present perfect, birində də ki, present perfect continuous versəydi, o hansını seçirdi, o yadımdan çıxıb. Continuous üstünü veririk. Tamam. Şeylər var ki, know bilmək, want istəmək, see görmək, notice görmək, forget unutmaq, his qavrayış fiillərinin əksəriyyəti ayıncı qəbul etmir. Məsələn, birində verir she has known, birində verir she has been knowing. Təbii ki, onda known-u seçməliyik. Ayıncı qəbul etmir bu fiillər. Aha, bildim. Sonra? Səsən ki, mənim. Sən dəqiq yazmışsan, yoxsa sırayınsan? Sırayınan deyirsən, baxa. Mənə deyirsən, mənim, hə? Yəni, hayır üçün. Dəqiq səhvindir, yoxsa deyirsən sırayla baxaq. Yox, baxmağın problem deyil, lap yaxşı uşaqlar şeydir. Öyrənsin. Baxaq burada oradan, maraqlı testi bu. Baxın, nöqtə qoyub sual verəndə birinci növbədə nəyə diqqət edir? Nöqtə qoyub... Təsdiq inkar olmaqla mənə? Yox, nöqtə qoyub... Təsdiq inkar bilsiz nə zaman olur təzad? Sadəcə və sadəcə virgül qoyub sual verərsə. Amma nöqtə qoyanda təsdiqə təsdiq olmalıdır. Bəli, baxıram cümlə təsdiqdə avtomatik A gedir, D gedir. Don't you, needn't you. Sonra nədə diqqət edək? Məlməli onu deyirdim də, yəni birinci cümlə təsdiqdirsə inkarları çıxmalıyıq. Modal deyil də, need burada. Need zaman, nə zaman modal idi need? Özündən sonra fail gəlsə, sadə fail. Bəli, özü ilə verir sual inkarını. Amma tuğlu fail, ayıncılı fail və... Tuğlu filancı və isim əvəzlik gələndə o zaman əsasdır. Bu zaman do, does, did-dən verməli. İndi baxıram tomorrow hours. İsim gəlib, ona görə atıram C-dən idi, qalır you, do you. Yəni, need burada siz fail olduğuna görə do ilə verməliyik sualı. Aydın oldam ya? Hashtag 7 mən. Hashtag 7. The museum. Where we... Hə, baxın. Bu istisna hal gəldi, çıxdı. Birinci... yenə də deyirəm, bu which, that, the, who, the falan
yazanda birinci baxaq ki, özündən əvvəlki söz isimdir yoxsa fiildir? Museum, isimdir. İsimdən sonra hansı bağlayıcı olmurdu uşaqlar? What? What? What, what, which? How? What, bir də how? Demək, deyinat. Mənim which olur ki? Bəli, əlbəttə ki, olur. Olur. Dansız olur. Əlbəttə ki, olur. Olur. Nərmin, şeydir, Nərmin Suavi kameranı açılıb, yəni dedim, diqqət edəm. Mənim üçün fərqi yoxdur, yəni sən. Hə. Deməli, beyin attıq. Sonra, yer bildirən isimdən sonra əslində nə olurdu? Where olurdu? In which olurdu? Which sonda in olurdu? In, boşluq sonda in, zətən sonda in. Ay, sağ ol, aferin, düzdür. Amma bəzi hallarda demişik ki, deyirdik ki, yer bildirən isimdən sonra cümlənin xəbəri, iki dənə fiil demişdim. Bu, bu olarsa, biz orada... Yəni, visit, bir də attend. Aferin. Ola dersiniz. Visit attend, düzdür. Baxın, visit attend olanda cümlənin xəbəri. Heç vaxt orada where, in, which olmur. Cansız kimi baxırıq. Which, that və boşluq ola bilər. Ona görə bir anlattım. Where attım, çünki xəbərimiz visitdir. Çünki biz demirik ki, harada baş çəkib. Deyirik ki, hansına ki baş çəkib. Ona görə getdi. Zeynən yibisiz niyə səhvdir? Burada itə görə sırf. Çünki itin nə olduğunu verib da artıq burada muzey. Muzey deyir, bağlanıb. Hansı muzey? Hansına ki biz baş çəkmişik, yoxsa hansına ki biz ona baş çəkmişik? Hansı daha uyğundur? Hansına ki biz baş hansı ki biz baş çəkmişik. Yəni, yəni belə bir şey deyim, deyipucu tərcümə eləmədən. Sizə burada artıq cansız ismi veribsə, siz artıq o feildən sonra vizitdətində heç o iti əvəzlik verə bilməz. Yəni, it verməməlidir artıq orada. Çünki itin nə olduğunu verib artıq biz özündən əvvəl. Aydındır. Ona görə deyini götürürük. İt, yəni şeydir, müzey verməsəydi, amma onlar düz götürmək var da. Yox, müzeyi verməsə onda cümləmə var. Yox, müzeyi verib iti verməsə. Which-i verməsə? Yox. Mən müzeyi verirdi, amma o visit iti vermir də. İt, it yazmıyor da. Məsələn, yedi iti verməsə orada in yazılmalıydı da. Yedi iti verməsəydi, y variantında it olmasa. Onda y-ni seçə bilərdik, bəli. Sırf it var deyə səhvdir. Which-i verməsə? Hə, şəhəyə. Amma bu... Bəli. Ha, bu it bitlər, yəməlmə. Bu, indi nəyəcə işləyir? Mən bu, indi... Yox, mən bu şey deyirəm, bu iti, it nədir bu? Burada yana, sonda it verilir bir. Muzey nəzərdə tutur, da? Deyir ki, muzey bağlanıb. Hansına ki, biz baş çəkmək istəmişik ona. İt burada mənasızlaq olmasa. İt verib, nonsa muzeydir də bu. Yəni, sən onsuz cansız ismi xatırladın. Ha, indi bu... Hə. Məlumə, indi biz bunu hansı qayda görə işlədik? Bu bağlayıcıdan sonra bir sürü xəbərin gəlməsinə görə, yoxsa o, nisbə nəyə görə? Bu nisbə vəzik bölməsidir. Uşaqlar, which is at the way gördüksə, nisbə vəzik ya da bağlayıcı vəzik. Özündən əvvəl isim gəlsə nisbə vəzikdir, fiil gəlsə bağlayıcı vəzikdir. Yəni, dediyim kimi, isimdən sonra what-a anlatırsan, visit attend olanda xəbər, orada where in which olamaz anlatırsan, səyyədə sadəcə it var deyə səhvdir, qutardı. Pərviz müəllim demiş ki, və salam, şüt, tamam, qutardı. Tamam, müəllim, burada cavab nə seçdiniz? D variantı. Çünki biz demişik ki, istər canlı, istər cansız isimdən sonra onu təyin edən cümlə mübtəda ilə başlayırsa, orada boşluq ola bilər yəni. Cansızdan sonra nə olur? Which, that, boşluq. A bəndi niyə olmur? Bir də onu da deyəndə. Görə, uşaqlar, dedim ki, yer bildirən isimdən sonra onu təyin edən cümlə xəbər, təyin edən cümlənin xəbəri yerində visit və attend varsa, o zaman where, in, which olmur. Which, that olur, boşluq olur. Aydındır. Mənim which ilə that belə olmur. Which, sonda in, that, sonda in. Belə olmur. Which, axırda in, axırda in, elə where deməkdir də. Bəs deyirəm, axı, ona yer bildirən sizin kimi yanaşmır. Hə, tamam. Allahım. Beynim qarışdı məndə. Məlumə, orada indi müzey cansızdır deyə which, that ya da boşluq olur. Bəs belə canlı versiyası olur, yoxsa olmur? Canlı versiyası nətər ola bilər onun? İnsan, olmur da, həmin mənə. İnsandan sonra onsuz da where götürəmirik də. Çox təəssüf edirəm, sən belə suallar verməməlisin. Ha, nədir məlumə? Məlumə, qınamayın, ya məlumə. 9 aydan sonra çox deyəcəm, məlumə.
beyninizi karıştırmayın da, xayiş edirəm. Visit attent varsa, where in hiç olmazsa, which that olur, qutarlıdır. Bir dən belə qeyd edin ki, yer bildirən yer plus, which that plus, visit attent qutardı. Bir də boşluq. Bəli, amma boşluq o zaman olur ki, mübtəda ilə başlayan cümlə gəlsin. Sonra, 88. Bəli. 88-də uşaqlar, yenə də deyirəm. Bax, biri var, soruşuram ki, bax, yeni sual cavabı biləm. What do you look like? Soruşuramsa, nə soruşuram? Nəyə bənzəyirsiniz? Görünür. Bəli. Deyirəm, she's beautiful, she's pretty, she's tall. What, whom do you look like? Soruşsa, whom do you look like? Kimə bənzəyirsən məndə? Onda deyirəm ki, I look like my mother. Soruşsam ki, what is she like? Nə soruşuram? Xasiyyətin, müəllimə, xasiyyətin. Bəli, xasiyyət. İndi burada da soruşur ki, what is she like? Yorniz, nəyə bənzir? Cədir, likes fishing, deyir, balıq tutmağı xoşlayır. Onda mən soruşmalıyım ki, what does Yorniz like? Sən bacın qızına xoşlayır. Bu getdi. Kidə bəli, serious var. Bəlkə də çaşıb kimi də götürmüşsünüz. Amma bu görmüşdür. Amma beautiful da var uşaqlar. Gözəl və ciddidir. Beautiful var deyə mən onu seçə bilmirəm. Çünki beautiful xarici görmüşdür. Sonra 4-də deyib anasını. 4-də deyəsən. Nə? Bir dənə 3-dür də mənim orada. Generous, səxavətlidir. 5-də də deyir ki, interpreter tərcüməçidir. Ümumiyyətlə, pəs, şey, peşəni necə soruşurdu uşaqlar? Peşəni. What are you? What is she? What does she do? What do you do? Şey, bəli. Uşaqlar, cümlənin əvvəlində vergünlə ayrılaraq the way deyirsə, bu yeri gəlmişkən deməkdir. By the way, yadda saxlayın. By the way, yeri gəlmişkən. Amma yol mənasında way hansı sözünü... On olur, məlumə, üstündən çıxırsan yol. On the way. On the way to school. Bak, özündən sonra da istiqamət bildirən sözü yazıbsa, on the way boşluq school, onda to-do. On the way to school, on the way to the airport. Amma home olanda bu söz boşluq olur. On the way home. Amma by the way qeyd edin ki, yeri gəlmişkən deməkdir. Sonra bu alışmaq, öyrəşmək sözləri. To be used. Hansı sözün olurdu? To be used. Used to, məlumə işlətmək. To. Get used. Used to. To. To be accustomed. To, alışdırmaq. To get accustomed. To. So. Sunday, Monday, holiday. Monday. On, so. Sonra. Başqa? 95-ə baxaq da mənim. Bu nədir? Hə, hə, bax, imtihanı bunlar düşür. Baxaq buna. Yenə də deyirik ki, cümləyə sual verəndə heç vaxt zamanı dəyişmirik. Amma bir halda dəyişirik. Hansı halda? Ben gələrsə. Ben sual verəndə, what və ya keçir, so. Bəli, bax, belə deyək. Çünki when, what time-dan sonra heç vaxt bitmiş işlənmir. Have invited desə... Sadəcə bitmiş zamanı özü she has invited me. Onda did olur. Amma she has been invited. Been varsa was var olur. Çünki məçhuldadır xəbər. Məçhuldadsa keçmişin məçhulunu götürməliyə artıq. İndi bax, adı vəndən sonra have var, attıq. C-də vəndən sonra have var, attıq. Y-də sual cümləsinin quruluşu pozulur. Çünki quruluş cənə gəlirdi birinci? Köməkçi fiil. Köməkçi fiil, mübtədə sonra xəbər. Were many guests deməli idi. Y-də getdi. Qaldıq beynən. Deyinin arasında. Deydə də söz sırası bozulub. Baxın, mübtədə sonra xəbər olmalıdır. Meaning invited. Ona görə cavab bu evdə. Məlumə, bir şey soruşu. Bəli. Burada həvdi indiki zamanda, niyə böyük olur? Necə? Həv indiki zamanın köməkçi fiili deyil orada. Bəs namaz. Ara ola bilməz. Namazlar da təəssüf edirəm ki, yəni bir gündə dediyimiz sözü, yəni bir indi təəccüblə soruşursan ki, niyə belə olur? Hər sınaqda var idi bu ki, bəs deyirdik ki, xəbəri bitmiş olan, bitmiş zamanda olan cümlənin zaman zərfinə when and what time-la sual veririksə, have də, has də, had də niyə çevirir uşaqlar bitmiş zaman? Was və? Was və. Sadə keçmişə, yox, didə çevrilir. Amma have been participle-dur, bitmiş zamanda was və participle-dur. Uşaqlar, for və since-in altından xət çəksəydi, for və since yalnız nəyinə sual veririk? What time? How long? Bəli. Amma how long-la sual verəndə zamanı dəyişə bilərikmi? Xeyr. Xeyr. Sizin qəbulunuzda da o düşmüşdü. For since-in altına xət çəkmişdi. How long-la götürüb bəziləri zamanı dəyişmişdi. Dəyişilmir. Sadəcə onlardan biri də mən.
Məlumə, bir dənə söz deyim məlumə. Bugündən öyrəndim. Bəli. Məlumə, bu today şeydə qışında forced da zaman bildirən söz olanda problemlə veririk. Sual düzdür. İndi burada bu today ilə verir. Bu da gün bildirir, zaman bildirir deyə. İndi burada məsəl üçün have-in yanında been olmasaydı elə bil ki. Onda da did olardı. Did. Bəli, mən nə deyirəm? Deyirəm, has gone, had done, did olur. Amma have been, has been done deyəndə onda was verb participle olur. Bitmiş zamanlı keçmiş. Okey, sonra suallarınız. Mən də neçə saat oturub bunların mətnlə cavablarını yazmışam ki, bunlar indi gör mətnində yazılır. Mənim 95 bayaqdan deyirəm. Mətnlə bağlıdır. Məncə 95 dedilər, mən 85 yapmışam. Mən 85-ə baxmışam. Mən də elə bilirəm uşaqlara izah eləmək üçün şeydir. Ona görə üstünü vurmadım da. Hə, onda şeydir. Lap yaxşı oldu amma səhv başa düşməyim. Uşaqlar da təzmin xatırladı. Hə, hansı suala cavab yoxdur? Sən 100% burada yazmışsan ki, yeni, hə? Niyə bakteriyalar bədəndə mövcuddur? Hə, mən yeni yazmışdım. Cavabını verir, indi göstərəcəm. Burada deyidi, xəstəliklər bakteriya... bir dəqiqə, bakteriyaların... Bakteriyalı ilə əlaqəli olan xəstəliklərin qarşısı alınır mı? Yəni, onu o haqda məlumat verməyib. Yeni cavabını göstərim sənə. Why do bacteria exist in our bodies? Niyə bədənimizdə mövcuddur? Bax, burada bu hissədə aşağıda verilib. Nə pis düşüb, amma biraz mətin. Hə, deyir ki, for example, millions of good bacteria exist in the body's digestive system. Məsələn, deyir, milyonlarla deyir, yaxşı bakteriyalar bədənimizin həzm sistemində mövcuddur. They help change the food we eat, so our bodies can use the vitamins in the food. Onlar deyir, yediyimiz yeməyi dəyişir, ona görə də bizim bədənimiz yeməkdəki vitaminlərdən istifadə edə bilir. Deməli, niyə mövcud olduğunun səbəbini yazıb. Aydındır, Fidan? Bəli, mənə bu şey düşdü. Kaf nədir uşaqlar, kaf? Kaf nədir? Burada mən nə dedim? Digest nə deməkdir? Digest yazılan söz. Həzm. Yaxşı. Sniz nədir? Çünki mətnlərlə əlaqəli sözlər düşə bilər. Ona görə sniz. Asqırmaq məlumə. Nədir? Breeze. Nəfəs almaq. Bunlar nə deməkdir? Tuberculosis. Mən sizə atdığım difficult words-da var idi. Xəstəlik adları. Tuberculosis. Vərəm deməlumə. Kolera. Kolera da vəbadır. Vəbanı. Xəstəlik adları necə simdir? Sayılan, sayılmayan. Sayılmayan. Qızılca xəstəliyinə nə deyirdik? Çünki testlərdə düşürüyor onları. Müftədə xatırlar. Mənim düşünürəm, bu nə idi mənim? Mizl. Miyasıra. Hə, mizl. Mizls, bəli. Belə. Yəni, xəbəri tək kimi götürməliyik. Açıq suallarda səhviniz var. 96. 96 nə ilə bağlıdır? 96 passive voice həm. Sual cümlələrini görəndə hansılar məçhuldur soruşursa əgər. Sual cümləsi gördükdə birbaşa hara baxır? Sonunda sifət, sonunda sifət. Cümlənin sonuna sifət olsun. Cümlənin sonra da sonuna. Sonunda sifət. Yer zərfi. Zərf yox artıq deyirəm. Yer bildirən söz. Sifət bir də. Bir də mənə izləyən. İzləyən, zərazir. Yəlik məlumə, yəlik soruşursa bildirəm. Mən demərəm cümlə necə başlayır. Sonda sifət, yer bildirən söz. Məlim, by idi. By idi, yoxsa for idi, belə bir şey. Zeri, zera ilə başlayandı. Cümlənin sonu. Bir dəki hal yaşandı. Yəni, deyirəm ki, bunu sual verim, siz başqa cavab verirsiniz. Sual cümləsinin sonunda deyirəm ki, sifət, yer bildirən söz. Bir də soruşurdum ki, bir də nə olarsa məhçul deyil. Müstəqil yəliklər. Mine, yours, his, hers, ours, theirs. Deməli, birinci cümlə. Birinci cümlə düzdür uşaqlar. Məçhuldur. To be used to ifadəsi deyil orada. Yox, to yox. Harabdır mənə. İşləmədim. Məçhuldur da uşaqlar. Baxıram, sonda da sifət yoxdur, yer yoxdur. Düzdür. Is the leather used for making such shoes? Deyib, bəli, belə ayaqqabılar hazırlamaq üçün istifadə olunur. Bəli, doğrudur. İki də. Düzdür. İki uşaqlar. What do, who do, nə bilim, where do? Sual əvəzlikləri ilə başlayan sual cümlələrinin sonuna baxmağa ehtiyac yoxdur. Dediyimiz qayda ümumi sual cümlələrinə aiddir. Yəni, to be ilə başlayan sual cümlələrinin sonunda görsək sifət məçhul olunur. Amma xüsusi sual cümlələrinin sonunda elə bir şey olmur. Sonra, üçdə, cümlə necə başlayırsa məçhul deyirik idi?
There is there. Olmamalıdır. There is there are, this is that is. Deməli məçhul deyil bu. Bu da getdi. 4-də düz. Deməli deyir remarkable. Var sonunda. Remarkable var, görkəmli. Bəli. Baxın, məçhul növ istəyirsə siz to be, participle, to quruluşunu axtarırsınız. Yəni to be ilə fiil yanaşı durmalıdır. Burada indi investigated fiil var, amma to be-si yoxdur. Was var, amma remarkable sifətli fiili yoxdur. 5-də düzdür mü? Xeyr, arzu olsun. Burada uşaqlar, bu is this, is that, are... Deyəsən, müəllimə. Necə? Müəllimə, siz nə vaxtsa belə cümlələri doğru götürmüşdür. İstisna var idi. Sağ ol, onu deyirəm elə. Dünən nərim elə o dərsdə dedim ki, sizə kesinizi bağlayayım bir dəqiqə ama. Dedim ki, biri var this, is that, is this, arına başlandı. Bəli, promoy məhçulu götürmürük. Amma ki, bunun sual forması is this, is that, are this, are those-la başlayarsa, orada diqqət edək ki, işarə əvəzi ilə isim, yəni this, that-lə, this, those-la isim yanaşıdırsa, məhçuldur. Əgər this, that-lə isim arasına artikl girərsə, məhçul deyil. Baxın indi burada, those letters desəydi, are those letters sent, bu düzüydü. Amma are those the letters, ortaya artikl girib, onda məhçul deyil. Aydındır. Burada 1-2-dir sadəcə cavab. Məhmə 97-də 1-i niyə götürmürük? Çünki nə zaman sualın kar özü ilə düzəlirdi? Nə gəlir özü ilə sonra? Sadə. Sadəsə fəil olanda. Fəil gəlib. Deməli idi ki, you needn't wait. Ya da you don't need to wait. Məhmə orada incorrect deyir. Hə də incorrect deyir. Incorrect deyirsə bir... Mən də o incorrectləri götürmüşəm də. Nə götürürsün? 2, 3, 6 götürmüşsünüz. Doğrudan, düzgün götürürsün. Bəli. Aa, bir dəqiqə, bir dəqiqə. Burada 1-dir, 3-dür, 6-dır. 6-da səhv nədir bəs? Likes olmalıydı. Likes olmalıydı. Aferin. Neither nor, either or, not only but also ilə birləşən cümlələrdə mübtədə xəbər uzlaşması necə olurdu? İkinci fəilinizləşirdim. Nordan sonrakına baxırdım. Yox, sim. Xəbərə yaxın ismə baxırıq. Baxın, negatif cümlələrdə yenə də deyirəm, diqqət edirik artikllara. Sayıla bilən tək isimlərin qabanda artikl varmı? Mütləq diqqət edək. Mübtədə xəbər uzlaşmasına da, əsasda neizirdə falan. Hər yerdə mübtədə xəbərdir, zamandır. Bunlara diqqət edək. Xahiş edirəm. Sonra inkar cümlələrdə nə görsək səhv idi. Bax, əsas bunlar. Bu also. Bu also. Hmm. Bəli, bu 6-da hansı ismə görə biz xəbər vermişik orada? Nədə? 6-cıda hansı ismə görə xəbər vermişik 97-də? She likes. Like-ın yanı, xəbərin yanında duran nədir? She-dir. Təkcə she-yə görə. Bəli. 5 düzdür də, never inkar yaradıb. Cümlənin sonunda neither olmurdu da. Bəli, sonda neither ola bilməz. Sonda amma either olsa xəbər necə olmalıdır? İnkar. İnkar. Başqa 2 dənə də söz var idi. Either. Yet, 6-yet. Yet. Yet, bir de varsa haber inkar olur. İnkarda işlemeyenler de dedi ki, sonda to olsa, as well olsa, başka nasıl var idi? Also, to. Also, both, sonra still, bir de and. Bunlar da inkarda olur. Ha, sonra. Bir de ki, baxın, üçdeki səhv nədir? Have, has, had ne zaman köməkçi feyliydi? Sual inkar özü ilə yaranırdı. Yanında olanda to olan fail gələrsən. Bunu həmişə yanında olanda. Have has-dən sonra sadəcə idili fail kökündən dəyişən fail gələrsə köməkçi faildir. Amma burada we have no money isim gəlib deyə burada haven't we yox. Do we olmalıydı do ilə. Çünki hə burada əsas faildir. Aydındır? Bunlara diqqət edin. Have, has, had-ə mütləq diqqət edək. Nə deməkdir bloom, blossom? Çiçəklənmək. Mövcud olmaq, o da çiçəklənmək. Rich. Ölmək müəllimə. Evoke. Oyatmaq müəllimə. Forget. Bunu bilirik. Unutmaq, yaddan çıxarmaq. Respond. Məsuldar, məsuliyyətli olmaq. Məsuliyyətli olmaq. Cavab vermək. Cavab vermək. Məsuliyyət responsible-dır. Responsible-dır uşaqlar o. Reply nə mənim açısından onda? Respond, reply, answer. Distinguish. Seçmək, fərqlənmək. Fərqləndirmək, bəli. Misunderstand, bayaq dedik, nə ilə sinonim? Anlaşılmazlıqdır.
Bayaq neyle sinonim idi? Bayaqki testdə var idi. Dimniş. Dimniş. Confuse. John Fuzzi yazılan sözü. Confuse. Həmişə yatmamışım. Confuse. Misunderstand. Previous nədir? Qarşısına olmaqın əlini. O preventdir. Əvvəlki. Bəli, əvvəlki. Disappointed. Ruhdan düşmüşmüş. Yaramaz. Grateful. Minnətdar, təşəkkür edin. Minnətdar. Arrogant. Arrogant pis şeydir. Oqa. Pis idi, mənim ondan sonra bilmiyorum. Arrogant, boastful. Ha, va. Nə mənə görürsünüz. Tam muhtar. Zarafatsız. Muhtara hamınız qəşəng şeydir. Videolar qoşursunuz. Belə çox aktivdir. Muhtar həqiqətən çox yaxşı cavab verir. İnşallah imtahanda da yaradarsan da Muhtar burada yaratdığın kimi. Gücünü də yaradırım. Onun motivasiyası mən verirəm mən. İşimi xatırlayıram fikrimi yerinə gəlir. Ol, sabah neysə, axırda da. Gratefulun sözürüsü nə idi? To be grateful. To somebody. To somebody for something. Sərin. Prevent'in sinonimi neydi? Prevent karşısına almak. Preserv. Prevent from. From. Aha. Böyle. Fisio, bu da kurtardı. Ay da çok güzel yazmışsınız. Süper iştirak edersiniz. Böyle. Yaş bir iki nefer yazdım. Anne, indi o trial 10 olanı yoklayaq da. Yaş. Trial 10'a baxaq. Demeli. Ama onu da indirmemişim. Gözlüğüm bir saniye. Gözlüyün. Sabah akşam ders keçəcəm sizə. Neyse de məlumə. Akşam keçəcəm. Özdə çox... Bəlgə varsa. Çox sevdim ben. Hə, son anda demin ki, ay şeydir, beynim pozulacaq, nə bilim nə. Boş şeydir. Mən imtihan gününün düz... İşte gecə saat 2-də, 2-yə qədər ders oxumuşdum. 2-3-yə qədər. Həyəcandan da çox az yatmışdım. Mənə biraz... Qabağa çəksək olar, axşam olmasın. Hə, qabağa çəkəcəm usta. Tez gələcəm evə, belə deyim də. Oradan çıxıb gəlsəm evə. Nə bilim, 8-də zadda başlayaram da yəqin ki, inşallah. Hə, olar. O yaxşı. Gözlüyüm bir dəqiqə. Hə, tapdım. İndirim. Beləm. Müəllim, elə vaxt seçin ki, canlı yayımı şey eləməsin. Yəqin tələbələr bəzə canlı yayımı qoşulacaq. Nə bilirsiniz ki, canlı yayımı? Mən də ümumiyyətlə deyirəm, qoşulanlar olacaq. Canlı yayımda prosto söhbət eləyəcəklər də. O dəfə də əsas dərs. Əsas dərsdir. Okey, indi deyirəm, yoxlayın. Sabah çox dinləmə elətdirəcəm. İndi testlərimiz çoxdur deyə. Sabah elə əsas bir dinləmələr eləyək. Bir dənə dialoq formasında dinləməmiz qalıb. Sabah onu elətdirəcəm. Bir də bir neçə dinləmə. İmtihandan qabaq şey olsun. Hə, deməli. Trial 10. Trial 10 deyirəm. 1 C 2 Y 3 A 4 A 5 B 6 D 7 B 8 B 9 Y 10 S 11 A 12 B 13 Y 14 D 15 S 16 B 17 S 18 yox səhv getdim bir dəqiqə. Hə 17 S 18 Bakı 19 S 20 D 21 1 5 22 2 5 6 23 1 5 6 24 1 2 4 25 1 3 5 6 Məlmə 4 4'e bak. 1'e bak artık ha. Hamini var. Kazım dərsə deyim. Kazım dərsə deyim. Kazım ekrandakini po səhər təzədə dayxan nə olub? Şuşadan, Bakıdan Şuşaya salam var. Ayxan bu dəqiqə Şuşadadır uşaqlar. Şey, Kazım ekrandakı bu ulduzu pozda çox xahiş edirəm. Sən bir yaxdan yazırsan ekranı. Sonra görməyəcək. Hə, baxaq birə. Deməli, burada nə istəyir?
Uşaqlar, burada biraz düzü bəzilər tərcüməyə dayalıdır. Huzdan sonra nə gəlməlidir? İsim. Deməli, kin atdıq. Daha doğrusu huz atdıq. Çünki isim yoxdur. Which-dən sonra nə gəlməlidir? Cansız. İsim. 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 Huzdan, huz da which də sual vəziyyə kimi özündən sonra ya isim tələbidir, ya da to be-nin formaları. Yəni, whose is this book? Ya da whose book is this? Yaxud da which book is this? Which is this book? Yəni, belə, fiil gələnməz. Ona görə which-i də atdıq. Qalanlarında baxıram ki, what did you go? Sən nə getdin? Bu mənasızdır da, düzdür mü? Deyə bilərim, how did you go last night? Necə getdin? Where did you go last night? Hara getdin? Why did you go? Niyə getdin? Niyə getdin? Üç dənə. Şeydir, sual vəziklərini işləyəndə uşaqlar üç istiqamətdə baxırdıq da. Düz imtihanı belə yox, daha çox mən dediyim kimi düşür. Üç şeyə diqqət edirdik, üç ipucuya. Birinci nəyə diqqət edirdik? Boşluqdan sonra nə var? Xəbər var, ya yox. Xəbərdən əvvəl, mübtəda yerində hansı sual vəziklərini seçə bilərik yalnız? Who, what? Who. Sonra ikinci nəyə diqqət edirik? Sual cümləsinin sonuna. Sonda nə? Ay, sağ ol. Sonda sözün olanda nəyi seçirdik? Who ilə what var, ilə? Yine who ya da what. Bir dənə from olanda nə ola bilər? Where from olanda. Where. Okay. Sonra bir də şeydir. Boşluqdan sonra söz önü var mı ya yox? Söz önünə dayalıq. İsim var mı? İsim yox, boşluqdan sonra isim var mı ya yox? İsmin qabağında hansı sual vəziklər ola bilər? Who, what, hansı? Which, hansı? Xahiş edirəm ekranı yazmayın. Ayxan, poz ekranı. Sonra what kind of, what sort of, what type of, bir də? How many? Bəli. Tamam. Sözün üstü sonunda gəlir, yoxsa qarşısında durur? Whom'un. Nəyin məlumun? Whom'un. With whom did you go, yoxsa whom did you go with? Hansı doğrudur? Mən birinci görməliyəm. Necə? Birinci görməliyəm. Mənə bir daha vodka deyirsən sonunda, öndə görə bilər. With whom? Bəli. With whom did you go with? Yazmayın ekranı. Rekord gedir. Şaqlar YouTube'a yerləşdirən bilirsiniz ki. Bu dərsi. Gördüm mən. Siz YouTube-u məhv eləmək istəyirəm. Hə. Neçəyə baxmışsınız? İkiyə. Bir şey olar deyim. Mən olar ki, səhvlərimi chat hissəsinə yazım. Siz onlara baxarız. Mən sonra rekordda baxım. Deyir. Çıxmayasan dərsdən. Yaxşı da mənimlə saat 10-dur. Aydın müəllim 4-də. Mənim də. Özdə Sabir müəllimin tələbələri olmayanlar da gedir Sabir müəllim dərsinə girir. Niyə? Gedim. Mən tələbəsiyəm. Mən də əziyyət çəkirəm də burada. Mən də gəlib oturub o yorğunluqdan 6 tamamda durub 7-də çıxmışam evdən. 7-dən axşama qədər dərs keçmişəm. Dayanmadan dərs keçmişəm. Gəlmişəm burada sizin testlərinizi yazmışam. İndi dayanmadan boğazım danışır və mən də əziyyət çəkirəm də. Mən indi il boyu ingilis dili oxumuşum, informatika oxumamışım. Mən indi gedə informatika oxuyaq bir az da. Bu suallara bax sonra get. Bir dənə sənə icazə verirəm çünki sənin ingilis dilin yaxşıdır. Nəysə. Yaxşı, onda mən iki dənə sualım var, onu deyim, əgər heç kimə problem deyilsə. Suala baxırdıq, filan. Necə? İkinci suala baxırdıq. Yox, bir dəqiqə. Yaxşı. 6-7. İkinci suala qayıdacam, bilirəm, sual verim, siz qayıdacam. Baxaq bura. Məçhul, deyir ki, cümləni məçhula çevir. Cümləni məçhula necə çevirirdik, uşaqlar? Tamamlığı gətiririk. Tamamlığı. Tamamlıq fiildən əvvələ keçir. Mübtədaya diqqət edək birinci. Harda düşüb? Düşməyib, daha doğrusu. Mübtəda düşür. Tamamlıq fiildən əvvələ keçir. Baxın, B-də saxlayıb polisi yerində. Bu, getdi. Y-də polisi qalıb yerində. Getdi. Cümləni məçhula çevirəndə zaman dəyişilirmi? Dəyişilmir. Have sent. Bitmiş zamanın məçhulu necə olurdu? Been. Cümlə inkardadsa, məçhulu inkar olur yoxsa yox? Necə varsa olur. İnkara. Yəni, cümlədə heç bir elementi dəyişəmir. Qeyrisli var cümlədə. İnkarlı yaradan söz var. Deməli, məhçulu inkar olmalıdır. Baxın, indi burada. Beyin attıq, yeyin attıq. Səs tərvisi bağlayın, uşaqlar. Beyin attıq, yeyin attıq. Sonra C-ni atıram ki, cümlə təsdiqdədir. Çünki scarcely cümlədə inkarlı yaradıb. A ilə D qalır. A-da da səhv odur ki, baxın, mübtədə xəbər uzlaşması. Passive voice-də də onu verir. Qısa cavablarda da onu verir. Hər yerdə ona diqqət edək. Information sayılmayın sizin daxı.
has götürməliyik, have yox. Həbəl. Kəmiyyət sözləri all görəndə, a lot of görəndə direkt siz cəmə yönəlməyin. Yanında duran ismə baxın. O təkdir yoxsa cəmdir? Sonra deməli müəllimə bu hardly ilə scarcely idi, təkcə inkar yaradan. Yoxsa scarcely, barely, no sooner, no more, no longer, none, neither, never, nobody, no one. Oy, dəsi. Sonra 7. 7. She had to pay much more money, much money to babysitter. Deyir, babysitter nə deməkdir uşaqlar? Uşaq oturacaq. Oturacaq deyilmi? Dayədir babysitter. Dayə deyildi. Hayda, mən səhv başa düşdüm. Uşaq oturacaq nədir? Direkt söz və söz tərcümə eləmişik. Babysitter dayədir. Dayə deyir, çox pul ödəməli oldu. Niyə? Az görü üçündür də, düzdürmü? As she hadn't worked so long. Daha işləmədiyinə görə, işləmirsə necə pul ödəyim? B-də she was lack of time in terms of hard work. Ağır işin deyir, ağır iş, çox iş görməsi şərti ilə. Deyir, lack of time, vaxt çatışmazlığı var idi. Xeyr, yəni onda mən yəni az vaxt gəlirsə, part-time gəlirsə çox pul ödəmirəm. She had worked as a nurse, bacısı işlədiyinə görə bu da mənasızdır. Babysitters could take care of babies. It would be good to waste money on three. Dayələr deyir ki, körpələrin qayğısına qala bildiyinə görə. D variantı da burada fidan. Bir dənə bu uyğun gəlir. Mən D yazmışdım ama cavab D çıxıb. Mən də D yazmışdım. Mən də D yazmışdım. D çıxıb. Çıxıb. D variantında ki, kişi deyəndə babysitter yox, birinci şeyin nəzərdə tutayım. Bir dəqiqə. Siz B dediniz, mənə. Mən B demişəm. Bəli. Bəli, bəli. Bir dəqiqə. Neçənci idi bu? Əlimə, B-də hard work deyir. Axı, çətin işdirsə, bunu çox verirlər də. Bir dəqiqə, bunu deyir. Ağır iş... Hə, doğrudan hemen bunu şey, başqa cür. Səhv tərcümə. Bəli, çətin işdirsə, She was lack of time. Onun da az vaxtı olduğuna görə, iş də ağır olduğuna görə. Mən ona çox əl oldum. Hə, düzdür. B variantıdır, Bakıdır. Çünki onsuz da dayələrin işi uşağa baxmaqdır da. Burada çox pul ödəyirsə deməli nəsə səbəb var. B-dir, düzdür. In terms of... Bir də... Nəyisə etməsi baxımından demək. Bəli. Nəsə... Bir də 22-yə baxaq üçün. 22. 22-də nə deyir? Hə, bu qısa cavablar. Qısa cavablar mütləq düşürdü imtihanı, mütləq. Özdə qısa cavablarda mübtədə xəbər uzlaşmasına da baxın. She burst the balloon. Yenə də bu dəyişməyən fiillər. Burst, burst, put, put, let, let. Bunların indiki keçmiş olduğunu necə fərqləndirək? Mübtədəyə baxırıq. Əgər üçüncü şəxsdədirsə, S olmalıdır. Aha, S yoxdursa keçmişdir. She də təkdir, S də yoxdur. Deməli, bu past simple-dir, did olur. Daz attıq. Nöqtə qoyub sual verəndə nə olur? Təsdiqə? Təsdiq. Aha, deməli, didn't she, üç də getdi. Təsdiq cümlədən sonra hansı bağlayıcılardan istifadə edirik? Qısa cavablar. But, also. Yo, yo, başqa, but also, yo. So, to, also, so. Mənim but da olur da. İmkanlarım təzad yaradan da olur. But olur, but olanda təzad olur. Dört düzdür. Çünki neither, nor və either sadəcə inkar cümlədən sonra gəlir. Təsdiq cümlədən isə so, to, also gəlir. Qalır 2-4. Kimdə var batdan olanı bəs götürmədik biz testdə. Ola bilsin, bəcə təsdiq deyilmiş. Məsələn, orada təsdiq deyil. Yox, orada nəsə başqa bir səbəb var idi, ola bilməz. Bat olur, inkardan da sonra olur, təsdiqdən də sonra olur. Sadəcə orada təzad yaratmalı. Təsdiqdən sonra bat varsa inkar, inkardan sonra bat varsa təsdiq. Belə. Çox sağ olun, müəllimə, mən çıxayım. Yaxşı, çox Fidan xanım. Sağ olun. Aha. Qaydırıq 2-yə. 2-yə sual verən olmuşdu, hə? Əmən. Aha, 2-də. Belə baxaq, sual cümlələri ilə bağlıdır. A, niyə səhvdir uşaqlar? Vənlə bitmiş olmalı. Aha, vənlə sonra bitmiş zaman var, səhvdir, A. 2-yə niyə səhvdir? Dedə oldu. Bitmiş zamanda da cümlə. Bəli. Baxın, diqqət edin. He mübtədə təkdir, cuts. S-i yoxdur, deməli, keçmişdi. Onda didn't he deməli idi. C-də. Need modaldır.
Bəli, need modaldır burada. Protect, sadə fiil gəlib deyə modaldır. Onda mən burada nə deməli idim? Needn't say. C-də səhvdir. D-də parent had to keep. Had to olanda hansı köməkçi fiil olur sualın kardı? Didn't. Didn't say. D-də səhvdir. Y-də də Y düzdür. Hardly, inkar, təsdiqlə sual verir. Aha, insult nə demək idi? İnsan. Təhqir etmək. Təhqir etmək. Sonra da orada onunla bağlı sözlər vardı. Humil, insan təhqir etmək. Şey, humiliate sözü var. Humilate yazılır. Humiliate. O da hədə, hədə qorxu gəlmək. Təhdid etmək deməkdir. Yaxşı, sonra başqa sual olan? 8-9-a baxa bilərik. 3-də sparkle nədir uşaqlar? 3-də sparkle. Parla. Parlamaq, bəli. Survey nədir? Survey. Əməliyyat deyim. Klas olmaq, həyatda qalmaq. Sorğu, anket. Sizin bu qəbul qəbul mətnində də var idi. Definitions deyirdi. A general examination of something. Belə bir şeydi. General examination of something. De, belə bir definition var idi. Bəli, sparkle'ın başqa mənası var, başqa bir mənası. Parlamaq da, yəni ən çox bu mənada düşür. Sizə bu mənada düşür. Hər bir sözün 1000 dənə mənası var ingilis dilində. Sonra? 4. 4-dən? 4 hansıdır? Beynim donub. Hə, uşaqlar, means gördükdə, by means of, vasitəsilə. Means nədir? İsim kimi. Vasitə. Vasitəsilə by means of. A variantı, by of. Aydındır, qeyd edin istəyirsiniz. By means of. Neyinsə vasitəsilə. Means uşaqlar necə isimdir? Means. Məna da, məna deyin. Təki cəmi eyni olan isim. Means, species, series, ship, fish kimi. Yəni, onları artikluna görə fərqləndirir. E means təkdir, means cəmdir. Aydındır. Sonra, başqa sual olan burada. Başqa sualı olan? 23-24. 10 var. 8-ə baxa bilərik cəmi tutmuş. 8-də nə istəyir? Torch şeydir də, bu fənərdir də. Bunun sinonimi də şey, lantern, fənər. Axe şeydir, baltadır. Fən, azarkeşdir, equipment, ləvazimatdır. Chandelier bu listur kimi bir şeydir deyəsən. Biz durduk. 9-cu olur. Orada fən ventilyator kimi gedir müəllimə. Deyəsən elə bir mənası var. Ventilyator da var. Fən ventilyator da var, azarkeş də var. Çox kimi orada elə gedir də. Hə, burada yəqin ki, ventilyator kimi gedir, alət kimi. Lantern, lampa, fənər deməkdir. Axe, baltadır. Equipment sayılan simdir, sayılmayan. Sayılır. Equipment sayılmayandır. Salimət, tutmadı. 9-a baxarıq da zəhmət olsun. 9-a baxarıq da yazması olur. Deməli, baxın, yenə də, bax, bu to, mənanı bilməzdən qabaq, birinci bu qramatik hissələrinə diqqət edək. To-dan sonra necə feil olur? Feilin hansı forması olur? To-dan sonra. Sadə. To-dan sonra sadə. Aha, onda burada to lie yazılışca deyirəm, lie lie deyirəm ki, daha yaxşı yadda qalsın. To lie nə deməkdir özü? To lie. Özü nə deməkdir? Uzanma. To lie. Qoymaq, uzatmaq. Nəyi qoymaq, nəyi uzatmaq təsirlidir. Keçmişi necə idi lie-in? Lie. Lied. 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 Nə tələb edir üzvindən sonra? Lie, lied. İsim tələb edir, təsirlidir. Bəs lied özü, lie. Bir yalan demək idi, bir də uzanmaq idi də, hə? Və yerləşmək idi. Uzanmaq və yerləşmək kimi keçmişdə necə olurdu? Liye. Liye. Lay. Liye. Liye. Lay. Layin olurdu. Amma yalan demək kimi nə olmalıydı? Necə olurdu keçmişdə? Lay. Hansı lay? İdi qəbul edirdi uşaqlar. Liye, liye və... Hansı söz önünü istəyir, liye dözünün sonra yalan demək? To lie. To, lie to. Aha. Amma
Orada yerləşmə, uzanmaq mənasında olanda liye, lay, liyet olur da onda. Liyet olmur. Liye, lay, layin olur, layin. Layin, hə, okey, okey. Özündən sonra nə istəyir? Yer bildirən söz istəyir. İsim gəlmir. Lay, layid, layiddən sonra isim. Liye, lay, layindən sonra yer. Liyet, yalan deməkdir, tuz deyir. Belə. İndi baxaq bura. Deməli, down var. Down their arms. Amma down görəndə direkt özündən sonraya da bax gör isim var mı? Var. Silahlarını qoymağı. Nəyi? Hello Günel. Teacher, necəsiz? Dərsən. Qulaq as, diqqətlə 9-cu sualı izah edirəm. Məlumə, eşitdim orada SMK yazıblar. Nə yazıb? Bir dəqiqə Günel, xahiş edirəm. Konsantrasiyon pozulur. Bunu dəngədirik. Səsi bağlı, bas mute eləyəcəm, sən səsi bağlı, ay sağ ol, bax elə. Hə, baxın burada, deyir ki, silahlarını qoymaq, nəyi? İsim var deyə, lay olacaq, deyin atıram, liyədir, ceyin atıram, liyədir, liyədən sonra isim gəlmir. Bu getdim, keçirik bura. Burada down-dan sonra görürsünüz, on the ground, promo yer bildirən isim gəlib, yer bildirən söz gəlib daha doğrusu, isim yoxdur. Onda nə edirik? Ayda, indi bunun beynimiz qarışacaq. Seyin attık, deyin attık. Bura görsünüz, o dəd keçmişdədir. Əndən bağlanan feillər necə olurdu? Hər iki tərəf eyni zamanda. Deməli, əndən sonraki feil də burada keçmiş olmalıdır. Liyenin keçmişi nədir uşaqlar? Liyenin keçmişi. Wait. Yedir. Də düzdür mü? Mən indi burada seyin atmışam, deyin atmışam, A, B, Y qalıb. A-nı atıram, layid özündən sonra isim tələb edir, qoymağıydı. Amma burada yer bildirən söz var. B ilə Y qaldı. B ilə Y qaldı. Mən burada B-ni seçirəm. Niyə? Çünki liyə qoysam zaman uzlaşması pozulacaq. O da keçmiş, liyə indiki. Liyənin keçmişi nədir? Mən... Oldu B. Başa düşdünüz məni, yoxsa bir çox qarışıq. Çox vaxtdır. Mən bugün deyəcəm başa düşdüm, sabah deyəcəm yoxdan yəni. Elə. Bu sual ümumən ingilis dilinin təhlilidir. Belə deyim, yenə deyirəm, bax. Two-dan sonra, əsas ipucularını deyim də, two-dan sonra formasını istəsə, bilin ki, orada sadə form olur. Onda elə siz laya lay kimi baxın, qoymaq isim tələbidir. Lay, layid, layid plus isim, liyə, lay, layin plus yer. Liyə, liyəd, liyəd plus tu, vəsio. Sizə biraz bu dərəcədə dəhşətli inanmıram çətin düşüyor. Ona görə də keçək bu sualı. Mən bir şey deyək, orada deməli lay qoymalıyıq. Çünki arms var, isim gəlir. Nothing down var, yəni arms-a görə lay qoymalıyıq. Amma orada down on the ground deyə liye qoymalıyıq. Ha, bax, yerə şəkildə bir də gedib. Bəli, bax, down bir yerdə, amma birbaşa isim gəlir, baxın. İsim var deyə, isim var deyə lay olacaq. D-ni atıram, C-ni atıram. Liye uzanmaqdır. Bu getdi. Burada on the ground, yer bildirən söz. Yer bildirin. A-da layid attım. Layid isim tələbidir özündən sonra. İsim yoxdur. B ilə Y qaldı. Li yerləşmək, uzanmaqdır. Keçmişi də layin özüdür, düzdür mü? Yəni, indi baxaq. Əndi bax, layidisinə görə də mənimə eyni zamanı götürür. Bəli, ay, sağ ol. O dədə onu deyim də. Mənimə, sağ ol. O dədə keçmişdi, əndi var. Eyni zaman olmalıdır. Li yerini qoysam, zaman uzlaşması pozulacaq. Çünki yenidir, keçmişi nədir? Layidir. Ona görə B olur. Aydın damı ya. Belə, sonra ona baxardıq da B yazmışam, C B yazmışsan, C, nətər B yaza bilərsən hətta yəsən hətdən sual verə bilərsən Y məlim, Y, Y, Y yazır niyə didlə sual verəndə deməmişəm duyla həvə keçmədə didlə... ay da, həvə çevir bəli, ümumiyyətlə du, da didlə sual verəndə artıq xəbər yerində sadə fiil durmalıdır müqtədə tək, cəm, oldu, fərqi yoxdur həz olmur, həv olur D-də did var, had olmur, have olur. Aynən B-də də had-in özü ilə sual verib. Had to, have to, has to əvvələ keçmir. Modallar. Sonra. Sonra 13-də A-ya baxardıq da. Məncə bayaq. Burada o cümlə keçmir. Bunu incə istilədim ki, Aysel bunu yazıb, bayaqki üsləri yazmayıb. Amma gəlin, mən birinci məsləhətim olardı ki, birinci üsləri yazardınız. Bu daha çətin idi. O birisi lap magistr tüplü idi. Nəyə baxa, Qaysi? Əlimə, bunlardan düşməz birdən nə olacaq axırda? Niyə düşməz ki? Siz asanlar çox sevdiniz. Alnıza nə yazdım, sadı da mən? Sən alnımın ortasını yazdın, Fərginə. Şey,
Oxumağı tali qismətini ölçməyin. Allah deyir səndən hərəkət, məndən bərəkət. Allah məlumə. Allah mənə qədər hərəkət edirəmsə imkan verir. Kinil, canlı dərsdə sabah nə qədər istəsən gülərik. Sabah şeydir, ona görə onlayn dərsdir. Gedir, xahiş edirəm. Səsivi bağla. Səsivi bağla, Kinil. Hə, deyin. Nəyə baxam? Məlumə 13-də. 13-də. 13 bir dəqiqə. Bu da cümlədə isimdən sonra olur da axı, yoxsa mən qaldım. Bir dəqiqə. Ha, complete the sentence şərtli testi. Where is the key? Hə, burada amma biraz şey nisbə vəzlik var. Baxın, boşluqdan əvvəl key isim var. İsimdən sonra nə yatıram? Votu. Votu atırıq. Hökmə. Sonra uşaqlar, sual cümlələrində bir də atırıq isim yoxdur. Yox, sual cümlələrində belə bir qayda keçmişdik. Do, does, did-lə heç vaxt fe'l yanaşı durmur. Ümumiyyətlə bunu yadda saxlayın. Do, does, did plus fail olmur. Amma don't, doesn't, didn't plus fail olur. Yəni deyə bilərəm ki, who did come, səhvdir bu daha doğrusu. Who didn't come, bu düzdür. Ona görə B-nə atdım, does və belong yanaşıdır. C-nə atıram çünki to be-dən sonra fail, sadə fail gələnməz. Ayıncı qəbul etməlidir ya da kökündən dəyişməlidir. C getdi. Çünki mən deyə bilərəmmi, where are you going? Xeyir, deyirəm, where are you going? Deyin, C-nə atdım. Qaldı D ilə Y. Bu which-dir, that-dir, who-dir. Bunlardan sonra birbaşa xəbər gəlirsə, demişik ki, bu xəbər özündən əvvəlki isimdən uzlaşır. Mütləq orada uzlaşmaya diqqət edin. Ki, təkdir, which belongs to me. Ona görə Y-dir, that belongs to me. Aydındır. 15-də baxalım mənim. Baxaq 15-də. That meeting made bu, made-dir, make-dir, feel-dir, nə bilim, let-dir, görəndə nə ilə bağlıdır deməli bu? Nə ilə bağlıdır uşaqlar deməli bu? Make-dir. Complex object. Complex object. Complex object. Make-dən sonra canlı olanda? Məcbur etmək, to işləmir. Sadə, sadə feil gəlir. Sadə, tosuz. Cansız. To ilə olur. To ilə olurdu. Sonra make-li ifadə. Bir də ifadələr, o da to ilə. O da to ilə. Ümumiyyətlə, make sadəcə özündən sonra canlı gələndə vadar etmək mənasında şey, to-suz sadə feil istəyir. Pis qavrayış feillərindən sonra necə feil gəlirdi? Ya sadə, ya da ayıncı. Məlumə, like-dan enjoy da rahatdır. Yoxsa? Yox, enjoy da ayıncı ilə olur. Like da, to da ola bilər. Ayıncı da. Onlar düşmür, onlar çox getməyək. Ha, düşmür. Bak ki. Fiillərini deyin. Here, notice, see. Observe, find. They saw, observed. Okay. Here, watch. Elə. Notice. Qaydaq testdə. Burada made Jane canlı gəlib tuğlu fiil səhvdir. Ki düzdür. Xəbər məhçulda olarsa, fərqi yoxdur hansı fiil. Was seen, was noticed. Was heard. Yəni, his qavrayış olsa belə özündən sonraki feel nə ilə olur? Tuna. Was made to feel. Üçdə, make an effort. Make-li ifadədir. Necə feel? Tuna. Ardarda amma diqqət edin. Ha, burada tunu verib. Məsələn, burada feeling versəydi, bu səhv idi. Make-dən də sonra Jane canlı feel sadə düzdür. Yəni, amma səhvdir də, çünki make an effort to make olmalıydı. Dörddə, was made məçildədir, to feel olmalıydı. Beşdə, made-dən sonra Jane canlıdır, sadə feel. Altıda da düzdür, make an effort ifadədir, to feel. Make-dən sonra Jane canlıdır, sadə feel. Məlim, bir də burada bir şey var idi, o məçul növdə olmalı. Let-in məçulu. Let məçulda olmur, bir də keçən dəfə qəbulda var idi. Deyirdi, hansı cümlə? Amma to be allowed to olurdu. Make, let-i məçulda işlədəndə to be allowed ilə deyirik. To be let deyən mən. Bir də ki... Onda da to olur. Bəli, təbii ki. Uşaqlar, worry, narahat etmək. Sonra play basketball, play volleyball məçul olmur. Biz demiş, şərtdə deyəndə ki, hansı cümlələr məçula çevrilir soruşursa. Biz deyirdik ki, orada nəyə diqqət edirik? Hansı cümlələr məçula çevrilir soruşanda? Which sentence... Tamamlığa. Feilin yanında, feilin yanında tamamlığı varsa çevrilir. Amma belə testlər var idi. Bununla qəbulda var idi. She plays basketball. Tamamlıq var, amma çevrilmir. Basketbol oynanılır demirik. Bu çevrilmir. She belə özə test idi. She plays cricket.
kriket oyunudur. Oyunlar məhçula çevrilmir. Sonra it worries me. Məni narahat edir. Worry özü narahat etməkdir. Daha doğrusu da it worries hədə belə. Mən onu məhçula çevirəndə disturb ilə çevirirəm. Disturb. I was disturbed by it. Worry çevrilmir məhçula. Belə. Başqa. Sonra hava şəraitlərdə var. Dolada çevrilmir. It's now do happen, take place, occur. Exist, appear, suit, yaraşmak feili, suit, çevrilmir. Suit de mesela yazır ki, it suits me, tamamlık var ama çevrilmir. Mersin'in tercümede tamamlık olmuyor, çevrilmir. Aha, ne tamaz? Start sözü, başlatılmak olmuyor da. Çevrilmir, başlamakdır, kurtarmak. Başlamak çevrilmir, start qətiyyən çevrilənməz. Begin de çevrilmir. Sonra... 23'de 5. 23'de 5. Bir dakika. Uşaqla bir saniye. Enar dərsdəyim, sakit ol. Ha, sonra 23'de 5 dediniz. 23. 23 bir dakika. Ha. Deməli bu 22'ye baxmışdıq. 23 neyle bağlıdır? Ha, passive voice. Hansı cümleler passive voice'dedir? Passive voice istəyirsə hansı quruluşu axtarırdıq? Tabii. Bəli. Ama burada baxın. My watch couldn't be repaired. Düzdü. To be var. İdili fiil var. İki də. Sual cümləsinin sonunda nə görürük? Əvəzlik. Əvəzlik. Yəlik. Müstəqil yəlik əvəzliyi. Sifət yer olarsa məçul deyil. Deməli ki, səhvdir. Üçdə ifadələr var idi. Dedim, idisi var, tubisi var, amma məçul deyil. To be talented, to be disappointed. İstedadlı olmaq. Interested in. To be interested. Married in, tired in, surprised, afraid of. Bəli, to be tired, located, to be situated. Sorry, happy, sad, peace. Baxın, dört məçuldur uşaqlar. Are these the copies? Xeyr, məçul deyil. Artikel işlənib ortada. Hansı halda məçul ola bilərdi bu cümlə? Artikel olmasaydı. Siz olsaydı. Bəli, are these copies olsaydı məçuluydu. Okey, beş. Beş, düzdür mü? Sonunda sifət bizi çaşdırmasın. Burada sizə əlavə bir cümlə verib ortaya. Düzdür. Butter is made. Varda to be in participle yanaşıdır. Is made. Düzdür. Yəni burada butter is made from milk. I deyəni təyin edən cümlədir. Deyir, fikir doğrudurmu? Hansı fikir? Yağın süddən hazırlanması fikri. Mən dedim axı. Ola bilər ki, isimdən sonra ora əlavə təyin edici cümlə versin. Which ilə, that ilə. Huyla vəzə təyin edici cümlə bağlayıcısı da birləşə bilər axı ismə. Ya ümumiyyətlə to be ilə participle to-nu cümlə daxilində yanaşı gördüksə, deməli bu məçuldur uşaqlar. Aydındır? Sonra 6-da they are considered to be quite witty, düzdürmü? Düzdür. They are considered, doğru. Burada deyəsiz witty var. Ağıllı niyə məçuldur bəs? O nəqli cümlədir, sual cümləsi deyil axı. Nəqli cümlədə sona baxmırıq. Sonra. Uşaqlar, present nədir? Present. Hı? Present kəndlidir də uşaqlar. Kəndli deməkdir. Object. Fikir... Bu testə baxa bilərik. Nəyə baxaq? Bu testə baxaq 24-də. A, baxaq. Bir saniye. Şeydi, object to ne demeydi? Reddetmek diyor. Teklif eləmək. Object yoksa teşvik. İtiraz etmək. Görsünüz to. Ada reddetmək, itiraz. Deyir ki, presents. Ha, bu used to məsələsidir. Biri var deyirdim used to. Biri de var deyirdim to be used to. To get used to. To get accustomed to. Used to'nun özü nədir? Used to'nun özü nədir? I used to relax. Vərdiş əvvəllər vərdiş. Vərdiş etmək. Bəli, keçmiş zamanda vərdiş alınmış hərəkətlərdir. Sadəcə used to'dan sonra necə feil işlənir?
Yustu'nun özündən sonra. Sadə demişdi də. Çünki orada to məstər hissəci idi. Onda 5-i atıram. Çünki relaxing ing var. Would like, would love, would prefer. Bunlardan sonra necə fiil işlənirdi? Ing. I would like. No. I would like to drink coffee. I would like to drink coffee. To'lu fiil. Liked, preferred, loved. Aha, altını da atırıb. Sonra deməli refuse. Refuse'dan sonra ha bu şeydi. Refuse rədd etmək. Aynıcılı fiil tələb etdi. Bu refuse düşməz sizə. Bu bilmədi. Refuse heç vaxt bu kompleks objekt formasında belə verməyib. Amma refuse'dan sonra aynıcılı fiil gəlir. Ha, amma to be used to get accustomed to bunlardakı to sözün olduğuna görə söz önlərindən sonraki fiildə hansı formada olurdu uşaqlar? Nə aynıcılı fiil olur da, gerund olmalıdır. Ona görə biri, ikini, aa, mən səhv dedim. Beynim donu vallah qır. Həqiqətən. Mən görmürəm yazıları. Yox. Buram şey, rəqəmləri səhv dedim. Bir yaxdanam da neçə saat danışıram. Bir saat yarımda mənim ağzım dayanmır. Bir dəqiqə, mən lenti bir dənə başdan alıram. Deməli, Yusun atdıq ki, sadə fiil tələb edir. Bu, vərdiş anlanmış hərəkətdir. Keçmiş zamandır. Would like, would love, would like, would love, would prefer-dən sonra to-lu fiil gəlirdi. Refused, rejected. Tanımadığımız fiillərdən sonraki fiil necə olurdu? Tanımadığımız fiildir də deyirdi ki. Məstər, to-la. To-la olmalıydı. Bu da getdi. Prefer, həm to deyə bilər, həm də ayıncı ikisi də olurdu. O, siz hansı fiilləri daxil idi? Mən onları çox da üstünə düşmürdüm ki, düşmür onlar. Loved, liked, hated, begin'di, start'di, continue'di. Bir də ki, prefer'di. Bunlardan sonra to-lu fiil də olur, ayıncılı fiil də olur. Həm, dörd ona görə doğrudur, ayıncı da ola bilər, to-da. Object, to. Söz önüdür burada, object, to. Were used to. Bu da söz önü olduğuna görə, söz önlərindən sonra həmişə ayıncılı fiil olur. Ona görə 1, 2, 4. Aydındır. Sonra? Məlim, bir dənə mövzudan kənar bir şey soruşacağım. Bəli. Olar. İngilis, magistrda ingilis sektoru üçün ingilis dili mütləqdə 20 plus olsun. Bilmirəm. Bir dəqiqə, magistrda ingilis dili sektoru üçün 15 dənə, 15 plusdur deyəsən. 15 dənə olanda pulludur, 20 plus yığanda pulsuz. 15 dənə olsa pullu yetişə bilər. Hə, 15 plus bilirdim ki, keçid bağlıdır ki, sən ingilisə düşə biləsən. Hmm, məndəki bəxtdən də birinci imtihan 18 olub, amma balım yuxarıdır. İnşallah bir insan. Onu danışarıq da şeydə. İndi uşaqlar, digər indi hansı testə baxaq? Hansını yazmışsınız? Sınaq belə... Məlim, 2014-də baxaq da. 2014. Yaxşı. Bir dəqiqə ona görə, bir saniyə. Dinləmə eləyək bir dənə, yoxsa sınağa baxaq. Baş dincələrdi. Bir dənə də sınağa baxaq. Sınağa baxaq, tamam, yaxşı. Sabah əlavə dərsdə əsas dinləmələr eləyəcəm. Bir üç dənə azı dinləmə eləyəsiniz. Özüm də görüm sabaha qədər yaxşı bir də başqa dinləmələr tapım. Bir dənə onsuz da bu qəbulun bir dənə dinləməviz qalıb. Tedent Keyit, dialogdur. Ona mütləq qulaq asmalısınız. Sabah mütləq qoşulun. Tapmışam, gözlüyün açıram. Haydi, öldüm sizdən. Pəncərəni də açsam maşınların səsi. Hə, baxaq buna. 1C, 76C, 77A, 78D, 79 Bakı, 81 Bakı, 82D, 83 Bakı, 84 Bakı, 85 S, 86 D, 87 Bakı, 89 C, 90 C, 91 C, 92 D, 93 Bakı, 94 Y, 95 Bakı, 96, 2, 3, 4, 6, 97, 3, 4,
90. Məlim, təzən deyə bilərsiniz. Harada qaldın ki, nəmin? Yuxarıdan aşağı düşərəm də yavaş-yavaş. Təzdən başdan deyim. Xahiş. Məlim, səsim. Nərmin, səsin qırılır. Sənin internetində problem var. Bunu cavablı şəkildə indi olsun. Yuxarıdan aşağı gedəcəm. Təzdən özün baxarsan. 2014 falandı məlimə. Ha. 2014 necə idi adı bunun? Yuxarıda da yazılıb da. 26-10-2014. 94-Y, 95-Bakı, 96-2-3-4-6, 97-3-4, 98-2-5-6, 99-1-B-2-C-3-A, 100'de isə 1-D-2-Y-3-A. Uşaq var. Nəsə deyəcəydim. Bunun izahına keçməzdən əvvəl sizdən bir şey soruşum. Onu da dedim, deyim ki, təkrar eləyək. Qəbula da, əgər mənim izahıma baxmısınız, video izahıma. Orada yadigar deyirik, yalvarır kiməsə suallar. Hə, mənim. Mən yalvarım. Suallarla bağlı problem var. Suallar problemi özəlliyyətində. On demişə yadigar mənim gömürlər hansı sonda. Onda istəyirdiniz orada güldü. Özüm Bəhruz müəllim yazıb ha müəllim. Yes var Bəhruz Eyvazlı adam şey qatır Eyvaz müəllim. Şey elə bax yadigar müəllim məndən kəps istəyir ki Bəhruz müəllimə söz olsun. Şey yox ha orada ha özümü saxlayıram ki gülməyim. Hiss elətdirmişəm orada gülməyim. Gülürdüm zahirən də. Yadigar başqa müəllimlərə yalvarır ki onun ruhi deyir problemləri var. Ruhi problem. Yaxşı. O mobas onunla bağlı bir şey deyəcəydim sizə. Bax biri var, yenə də deyirəm ki. I have done all my homework. I have done. Burada qeyd edeyim də. Yəni bəlkə də izaha baxmamısınız. Yəni bunlar düşür həqiqətən, qəbulada düşən suallardır. Bax biri var deyirəm ki, have has-lə fiil yanaşı durursa, have has-lə participle-u yanaşı dursa, bu nədir uşaqlar? Nəyin quruluşudur bu? Bu bitmiş zamandı, düzdür mü? Özün edirsən, bitmiş zaman. I have done my work. Qısa şəkildə işimi görmüşəm, özüm etmişəm işimi. Bir də var deyirəm ki, bir civar növü necə düzəlir uşaqlar? Causative form of the verb. Feillə başlamalıdır. Have, has-lə, get və got-lə. Bu feillə. Yəni, have, has-lə, had-lə, feil arasına, isim girəndə, isim. Sonra bizə participle-u versə. Bu nədir? Bu artıq... İcbar növdür. Burada artıq sən eləmirsən. Kiməsə elətdirirsən. Yəni, belə bir cümlə var idi qəbulda ki, the landlord had repaired, daha doğrusu, had the house repaired after he bought the house. Deyirdi, ekvalentini tap. Siz hər fəlsədinin feil arasında isim giydiğini görsəz, bilin ki, icbar növdür. Orada özü eləmir, başqasını elətdirir. Məsələn, yazır ki, she had the car repaired. Sizə deyir ki, bunun ekvalentini tapın. Siz icbar növdə olan cümlənin ekvalentini tapanda ya onun məhçul quruluşunu götürün, məhçul quruluşunu, ya da belə formada kimsə edib, somebody has repaired the car has repaired the car ya da belə götürməlisiniz ki the car had been repaired ya da məhçulda aydındır belə suallar çünki çox tez düşür qəbula aydın oldu uşaqlar have has had-lə participle-u yanaşı dursa bu bitmiş zamanın özüdür özün edirsən have has had-lə isim arasında participle-u arasına cansız isim girərsə özü burada da xüsusi qeyd edək cansız isim girərsə bu icbardır. Burada sən eləmirsən, başqasını elətdirirsən və onun sinonimini tapanda ya məhçulda deyirsən ya da kimsə edib deyirsən. Tam başa düşdünüz. Sonra belə şey var idi, qəbula yenə təkrar düşə bilər. From time to time nə demək idi? From time to time. Occasionally. Nadirən. Seldom, sometimes, rarely. Arada bir, bəzən. Bir də now and then. Bunlar hamısı ekvalentdir. Yəni sinonimin istəyirsiniz, siz occasionally seçin, rarely seçin, seldom seçin. Amma frequently nədir? Frequently. Nadirən. Yox, frequently. Often. Tez-tez deməkdir. Tez-tez. Belə.
Bunu da təkrarladıq. Kompleks objekti təkrarladıq. Sonra pronounlardan dedik müəyyən qədər. İndi suallarınızı verin. Yenə raise, rise, lay, lay dedik. Suallarınızı verin. 79. Xəbəri tək olan əvəzlikləri deyin görüm. Xəbəri tək olan əvəzliklər. Each. Each, every. Every. Sonra? Törəmələr. Törəmələr. Sonra? Ənal dur. One. Bir də either, neither. Each, every, either, neither, another, none, none. Bir də törəmələr. Xəbəri təkdir. Xəbəri cam olanlar? Both, all. All, both. Some. Zenan bədə var. O başqa şeydir. Hə, o başqa şeydir. Zenan bərov, Zenan bərov. Deyə bilərəm, all was done by him. All was done by him. Deyə bilərəm. Ne? Baxın. Hər cavabı. Olmur axı. Bir dəqiqə. All done by her. Sonra deyir ki... Ha, demək olur. Deyir hansı cümlə doğrudur. All have come to the party. Deyir ki, müftədə xəbər uzlaşması ilə bağlı bir test tutaq ki. Mən indi bu cümlələrdən hansını doğru götürərəm? All istisna, məncə ikisi birinci de doğru. İkisi de doğru məncə. İkisi de doğru. Çünki səsinizi bağlayın, səsinizi bağlayın. Onu mən səsim işləyim. Ay sağ ol. Bax, all həm cəm, həm salim isimdən işlənir axı. Sam deyin şəkildə. Oldu, samdı, enidi. A lot of, the lots of, plenty of, enough, more, most. Bunlar həm cəm, həm salim isimlərinə işlənir. Deməli, all həm salim isim əvəz edə bilər, həm də cəm ismi. Ona görə all tək halda mübtədə olanda xəbər tək də ola bilər, cəm də ola bilər. Orada jə mənaya baxırsan ki, əgər hər şey mənasındadırsa xəbəri tək, ki, hər kəs mənasındadırsa xəbəri cəm. Onun tərəfindən edilib, hər kəs mənasızdır da burada. Hər şey edilib, hər şey mənasındadır deyir, xəbəri təkdir. Amma partiyə gəlib deyirəmsə bu insandır. Dəcə onda həv olur, xəbər cam olur. Aydındır. Belə. Məllim burada bir dənə bir şey demişdi. Bunu deyəndə o onunla sinonim olan var the whole. Yox, the whole uşaqlar. Onunla the whole-un fərqi nədir? The whole-dan sonra sayılan tək. Sayılan tək, bəli. Onu yadda the whole, tutaq ki book. The whole day. Sadəcə sayılan tək gəlir və mütləq qarşısında Z-si durmalıdır. Bir də the same-də, the same. Mütləq Z-si olmalıdır. Yaxşı, keçək səhvlərimizdən. 79-a baxaraq da. Rəqis üçün. Hı. 79. 79-da. The movie ended. Uşaqlar, birinci tərəfdə sifət ya da sifət ya da zərb. İkinci tərəfdə cümlə veribsə, bilin ki, bu ya so zətdir, ya da saç zətdir. Saç so deyə bir bağlacı yoxdur. Sonra so as deyə. Yox, so as var. So as da amma necə olurdu? Məsələn, onun kimi gözəldir, mənim kimi, nə bilim, belədir. Belə bir şey idi bu. Və a, heç bunun mənası yox. So as yalnız necə cümlələrdə işlənir? So as-dən as-əzin fərqi nə idi? So as yalnız inkarda olur uşaqlar. Deyir, not so as. I'm not so clever as her. Amma I'm as clever as her. I'm not as clever as her. As həm təsdiq, həm inkar da olur. Amma so as yalnız inkar da olmalıdır. Deməli, C-ni datdıq cümlə inkar. Məlim, bir də sonla as-dən ortada sifət olur da. Sifət də ola bilər, zərf də ola bilər. Yox. O şeydir, sadəcə... Adi dərəcədə olan sifət ya da zərf olmalıdır. Siz amma sifətin, zərfin dərəcələri düşmədiyinə görə bunu keçək. Həm, deməli, burada isim yoxdur. Saçdan sonra nə gəlməlidir mütləq? Sifət, isim. Amma soğudan sonra sadəcə, soğudan sonra sadəcə nə gəlməlidir? Sifət ya da zərf. Deməli, burada isim yoxdur deyə, zərfdir deyə. Anlattık, saç zətti, beynən de qaldı. Yenə də deyirəm, burada sifət ya da zərb, burada cümlə versə, bilin ki, orada ya sol zət bağlayıcısıdır, ya da saç zət. Ona görə beyni seçirik. Deyir, film o qədər pis sonluqla bitdi ki, hər kəs çox məyus oldu, yəni. Belə. Başqa? 78. Hə, 78-də negativ cümlələr seçək.
Yenə need-dən sonra tolu fail gəlirsə, need-in ikarı nə zaman öz yönünü düzəlirdi? Modal olanda. Yəni nə gələndə? Need-dən sonra tolu fail gələndə. Sadə fail gələndə. Deməli, az səhvdir. B-də nədir səhv uşaqlar? İnkar yerdən. Bəli, nobody hardly. İki inkar var. C-də səhv nə? Expect-dən sonra. Ha, indi səsinizi bağlayın. Expect-dən sonra to yoxdur. Bax, inkar cümlələrdə qəbulda da, yəni demin testlərində də bunu qeyd eləyir. Expect-in to-su yoxdur. To believe. 7 isə notice-dən sonra to-lu fail var. See, notice, feel, hear, watch, find, observe. Sadə ya da ayıncılı fail tələb edir. Ona görə deyildi cavab. Sonra nəyə baxaq başqa? Məndə 85. 81-ə baxaq. 81? Bəli. 81-də. Yenə də deyirəm. Deyin görüm, yadınızda qaldı mı? Birdəki səhv nədir? Dindən sonra kişi yan yaraşı gəlib də dindən deyik. Bəli. Bu, daz və didlə fiil yanaşı işlənmir. Yadda qalsın. Ona görə did take attıq. Amma don't, didn't take desəydi, doğruydu. İki düzdü də. Bu, burada deyəsiz ki, sual cümləsinin quruluşu, sual əvəzi, köməkçi fiil, mübtədə xəbər. Deyəsiz, bəs niyə köməkçi fiil yoxdur? Çünki who, what-dan sonra birbaşa xəbər gəlirsə, bilin ki, orada who özü mübtədadır. Bu, doğrudur. İki, üç də düzdü. Who, sual əvəzi, has köməkçi fiil, mübtədə xəbər gedir. Burada da yenə who has had a good time. Who-dan sonra birbaşa xəbər gəlib. Bu, burada özü mübtədadır. Kim deyir onunla gözəl vaxt keçirib? Amma üçdə deyir ki, o kiminlə gözəl vaxt keçirib? Beş, səhvdir. Çünki niyə? Has, he, had olmalıydı. Yəni, köməkçi fiil sonra mübtədə, sonra xəbər. Xəbəri gətirib atıb he-dən əvvələ. Ona görə səhvdir. Aydındır, Kemal? Bəli, mənim, çox sağ olun. Aha, sonra? 85. 85-ə baxaq. As she turns to go, she finds that. Birinci nəyə diqqət edirdik zaman testlərində? Zaman testlərində nəyə? Uzlaşmasına, bəli. Finds present simple olduğuna görə atırıq nəyi? Entered. Had entered. A və B getdi. Enter daxil olmaq feili, uşaqlar, davam edici zamanda olanmaz. Çünki ani hərəkət, entering demir. She entered. Mən onu yazmışdım. Ona görə deyini atırıq. Qalır C ilə Y variantı arasında. Deyir ki, mən deyir, yəni geri dönərkən, o, daha doğrusu geri dönərkən, Benjamin'in içəri girdiyini və ona, staring at her and ona və anasına duyğusuz bir nifrətlə baxdığını görür. Baxdığını. Deməli, içəri girib burcu. Girib. Has entered. Birinci tərəf olsa, hə, senə yerdə sadəcə fərq bu hissədir. Gözünü zilliyib baxmaq davamlı hərəkətdə axı, düzdür mü? Ona görə biz staring-i götürürük. Əgər bir fiilin sadə zamanı ilə davam edici zaman arasında qalanda, oradakı hərəkətin davamlı olub olmamasını diqqət edək təbii ki. Baxmaq təbii ki, bu davamlıdır. Gözünü zilliyib baxır. Ona görə is staring-i seçirik. Aydındır. Fikir verin. Staring-dən sonra hansı söz önünü tələb edir? To stare at. Stare at olur uşaqlar. Bir dənə də var idi. Ötəri baxmaq, ani baxmaq. Glance hansı sözünü istəyir? Bu da at. Glance at. Stare at. Amma gözünün içinə baxmaq. Look-dan sonra məsəl üçün gəlir ki, eyes. Burada nə olar? Look-la eyes-in arasında. Into. Look into her eyes. Gözünün içinə baxmaq. Belə. Sonra. Başqa. 89. 83-ə baxaraq da zəhmət olsa. Yaxşı. Elot-dan sonra isim gələ bilməz. Çünki of-u yoxdur. Place burada isimdir. The number of necə, ümumiyyətlə, bura aidiyyatı yoxdur, prosto soruşuram. The number of-un qaydası necə idi? The number of? Cəm isim, təkrar. Təkrar, cəm isim, təkrar. Bəli. Enumerated, cəm isim, cəm xəbər. Cəm isim, cəm xəbər. A group of? Cəm isim, cəm xəbər.
Cəmisim cəm xəbər. İnan brofun mənası nə deməkdir? İnan brof bir neçəs. Yox, bir sıra. Çox sayılı deməkdir. Zinam bu number of plays desəm deyirəm ki bir sıra piyeslər. Amma the number of plays deyəndə the number of nə deməkdir tərcüməcə? Sayı, rəqəmi, adi yəni hərfi tərcümə olunur. The number of plays piyeslərin sayıdır. O piyeslərin sayını yazıb yoxsa bir sıra piyes yazıb? Yəni the number of burada şaqla sadəcə mənaca uyğun gəlmir. Piyeslərin sayını yazmır. Piyeslər yazıb çoxlu. Bir sıra, bir neçə. Ah, müəllim, amma enam brofda da o niyə stories veribdi? Nə verib? Təkdi. Hanı təkdi? Stories, the plays, the jamsimdir də. Yenə də deyirəm, enam brof burada sadəcə mənaca səhvdir. Ayda, mən öldümüş oturmaqdan. Ha. Bildimi, mən play niyə vermir? Başa düşmürəm. Play burada isim burada isimdir. Fail deyil qəhrəman. PS-dir, əsərdir. Aydındır? Bunun yaxşı feili hanı? Bu sözü burada feili hansıdır? Fail burada written-dir. O yazılan. Has written, o tək deyil. Has tək deyil. Təkdir, his, he-yə görə təkdir. Sən mübtədən he-dir burada. O yazı bir sıra PS, çoxlu PS. Başa düşdün? Yenə anlamadım. Oydu. Qəhrəman. O, başa düşdün də? Yazı. Başa düşdün yoxsa yox? Yox, başa düşdün bildi. Çox sağ ol. Aa, sonra. 83. Qaydaq 83. Hə, bu, baxın. Nöqtə qoyub, sual verib. Birinci, baxıram ki, bu cümlə təsdiqdir ya inkar? Təsdiqdir. Nöqtə qoyub, sual verəndə necə olurdu uşaqlar? Belə olduğu üçün təsdiqdir. İnkar, inkar. Səhətdə olanda didlən sual verir. Hə, didlən verir də, belədir. Təsdiq sadırıq C-ni, D-ni, Y-ni. Çünki üçü də inkardır. Aydındır mənə. Verirdi, kamal, didlə verirdi. Başa düşdüm. Soxırda səhv edəm. Didim ki, yazmışam. Tamam, sonra. Başqa? 97-də 2. Məndə də 96-da. Baxıram 90. 97-də 2 niyə düzdür? Bir dəqiqə, for all the students invited. Hə, burada bilsiniz niyə səhvdir? Bəzən sual cümlələrinin sonunda dəxilsiz isim olarsa da məchul sayılmır. Baxın, sonda your friends-in burada nə aidiyyatı? Əgər məchul olsa da by your friends deməli idi, düzdürmü? Demişik axı, məchul xəbərdən sonra tamamlıq gəlmir. Amma burada tamamlıq gəlib axı. Sənin bütün tələbələr dəvət edildi partiyə sənin dostlarını, yoxsa sənin dostlarını dəvət etdi. Məhçul xəbərdən sonra isim əvəzlik gəlmir. Gəlirsə nə olmalıdır qarşısında? Burada by olmalıdır. By your friends. Aydındır. Amma əslində burada bilsiniz nədir? Burada invited sifət kimi gedir. Participle-dur. Deyir ki, partiyə dəvət edilən bütün tələbələr sənin dostların idi mi? Bu deməkdir bu. Belə. Mənim yəni 96-da baxalım. 96-da. Sordan sonra dedik ki, sadəcə nə gəlir? Sifət zərf. Sifət zərf gəlir. İsim gəlmir. Sordan sonra isim hansı halda gəlirdi sadəcə? Son min. Kəmiyyət sözləri olarsa bəli. Hansı kəmiyyətlərlə işlənir so? So, much. Hansı kəmiyyətlərlə işlənir? Deyin görüm. Artikl olmayanlar da mı? So much, so many, so few, so little. Bəs a lot of hansı ilə işlənir? Such mı? Such a lot of. Such. Aha, deməli, deməli bir səhvdir. Sonradan sonra isim var. İki düzdür də. Such a lot of progress. Such-dan sonra a lot of olur. Sonra üç də düzdür. So many. A lot of silent tək ilə işlənmirdi. Qatıram yox, nəmişə. Kəmiyyət, heç bir kəmiyyət sözündən sonra sayılan tək gələnməz. Kəmiyyət sözündən sonra sayılan isim gəlirsə, mütləq cəmlənməlidir. Ya sayılmayan isim gəlir, ya da cəm qutardı. Üç düzdür də, so many. Impression necə isimdir uşaqlar? Sayılan, sayılmayan? Sayılandır. Kitlərlə bağlı olanlar sayılır. Cəmlənir. Beynimizin içində olan hər şey sayılır. Idea, opinion, fikir, problem, joke, zarafat.
wish, arzu, dream, arzu, impression, təəssürat, hamısı sayılır. Dörd də düzdür. If you-dan sonra jamsin var, factories. İki sim yanaşı gələndə əsas olan hansıdır dedik? İkincisi. İkinci. Olan. Factories cəmdə düzdür. Beşdə so little-dan sonra necə isim gəlir uşaqlar? Sayılmə. Tək. Çünki little kəmiyyət sözü kimi so ilə işlənib. Kəmiyyət sözü kimi də so little-dan sonra sayılmayan isim gəlir. Ona görə so little yadda saxlayın ki, plus uncountable noun. Belə. Altı da düzdür ki, such a lot of trousers, bəli, such a lot of-dan olur. Sonra 90 dedin Kemal. Bəli, zəhmət olmasın. Lie. Bir düzdür de, lie to yalan deməkdir. To varsa, lie to somebody. Kimisə yalan demək. İki uşaqları, to lie-dan sonra nə gəlməliydi dedik? To lie. To lie. İsim. Qoymaqdır, qoymaq. Nəyi qoymaq? Əslində bu belə olur. To lie the table, süfrə açmaq deməkdir. Çox da on olmur. To lie the table, süfrə açmaq. On olmasaydı, məsəl üçün, hə, onu doğru kimi götürə bilərdik. Üç düzdür de, görsünüz, blanket, yorğan. İsim gəlib doğrudur. Dörddə səhv deyil, çünki niyə? İsim gəlib. To lie the bed yox, to lie in the bed. Yataqda. Söz önüsü buraxılıb. Liyədən sonra isim gəlmir, yer bildirən söz gəlir. Laydan sonra ama isim gəlir. Mən bunları biz niyə belə ayırdıq? Uzanmaq, qoymaq kimi niyə ayırdıq eləmək üçün? Məsələn, lay və yaxud da to lie to somebody kiməsə yalan danışmaq və yaxud da to lay blanks kiməsə yatağın üzərinə. Şeysə, kim deyir ki, elə yadda saxlamaq, lap yaxşı elə yadda saxlamaq. Yenə də deyirəm, tərcüməsi güclü olan tələbələr, bağlayıcıları, tərcümə dəyərli testləri daha yaxşı yaza bilər. Mən onu tərcümə edə bilməyən tələbələrə həm də daha asan yoluna demək üçün deyirəm. Qəhrəman bəy. Yaxşı, mənim. Sonra? Mənim 98-də 3 niyə səhvdir? 98-də 3 niyə? After a minute talk they made in front their mind. Burada səhvdir ki, çünki minutes cəmdədir və artikl var qabağında, ona görə səhvdir. Burada bu artikl olmamalıdır. After minutes deməli idi. Aydındır. Dear, hansı isimləri idi uşaqlar cəmlərində heç qəbul etməyən? Təkcə cəm. Hansı isimləri idi onlar? Sheep, sheep, fish, aircraft. Belə. Mən bəs orada 6 niyə olur ki? Nə qalanlarına səhər baxsaq olmaz ki? Baxarıq, yaxşı. 6 niyə olmur? Çünki daha doğrusu niyə olur? Apostrof S-dən sonra ayıncılı feil, idili feil, kökündən dəyişən feil gələndə yəlik ola bilər. O halda ki, özündən sonra başqa bir xəbər gəlsin. İkinci bir feil, yaxud da tubinin formaları. O zaman... Mən orada isimləşir də mən bu feil. Bəli, əlin gəlişi məni xoşbəxt etdi. Baxın, var. Meeting falan, belə testlərdə meeting də var idi, səhvələrimizə görüş kimi olurdu. Hədə, ikinci bir fiil varsa, ümumiyyətlə özündən sonra, bir də to be-nin formaları varsa, məhç oldu. Məhç oldu deyirəm, şu iş gedir. Pozəsiz. Mən bəsidə, ola, qıtaya. Əslində, mən duruşu çökmək istəyirəm. Geç, duruşam. 2 saatdir mən rekord qıracam axırda danışmaq üzrə. Bax, uşaqlar gəlib oradan qalan ikisinə, yəni siz də yorğunsunuz. Sabah baxaq, həm də uşaqların çoxusu da çıxıb. Sabah dərs keçəcəm axşam sizə onlayn, söz verdim də. Son günümüzdə. Amma mən bu qədər uzatmadım sabah. Necə? Bu qədər uzatmadım. Sağ olun.